hanımlar ve cenablar. 2 saat sizinle. Üz üze olacak. Könül Habib kızı. Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Bakı vaxtı ilə saat 17:13 dəqiqədir. Dünya televiziyasının birinci studiyasından canlı yayımlanırıq. Bizi izləyən bütün televiziya tamaşaçılarını salamlayır və hər birinizə uğurlar arzulayırıq. Beləliklə, əziz dostlar, biz başladıq. Efirdə üz-üzədir. Hörmətli televiziya tamaşaçıları, böyük məmnuniyyətlə bugünkü efirimizdə iştirak edən qonaqları sizə təqdim etmək istərdim. Onların heç bir təqdimata ehtiyacı yoxdur, amma təqdim etməliyəm. Çünki televiziyanın qanunları var və mənim üçün də böyük şərəfdir ki, bax, bu insanları öz hazırladığım, təqdim etdiyim verilişdə siz televiziya tamaşaçılarına, belə deyim, təqdim edim. Böyük məmuniyyətlə birinci başlamaq istərdim, özümə müəllim hesab etdiyim gözəl bir xanımla, bəli. Bugünkü efirimizdə Telli xanım Pənah qızı iştirak edir. Azərbaycan Respublikasının əməkdar jurnalisti, Milli Teleradio Şurasının üzvü, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Dəvətimizi qəbul etdiniz və bugünkü proqramımızda iştirak edirsiniz. İnşallah, hər şey yaxşı olacaq. Mən hər zaman söyləmişəm, bugün də söyləyəcəyəm ki, sizi özümə müəllim hesab edirəm. Televiziyaya gələn gündən sizinlə birgə çalışmışam deyə və çox şeylər də öyrəndim sizdən. Təşəkkür edirəm ki, bugünkü proqramımızda iştirak edirsiniz. Uğurlar arzulayıram, sağ olun. Çox sağ olun, əzizim. Digər qonağımız, xanım qonağımız artıq uzun müddətdir ki, üz-üzə proqramında iştirak etmirdi. Xaricdə oldu, biraz səhhətində problem oldu. Sonra isə ən önəmli məsələ, qaynana statusu aldı, gəlin gətirdi, toy elədi. Söhbət Respublika Qadınlar Cəmiyyətinin sədr mavini Vəfa xanım Abbasovadan gedir. Vəfa xanım, sizi də xoş gördük. Təşəkkür edirəm. Mən də sizə təşəkkür edirəm ki, dəvətimizi qəbul etdiniz və bugünkü proqramımızda iştirak edirsiniz. Xoş gəldiniz. Təşəkkür edirəm və bu günləri doğrudan da ortamı çox gözəldir. Bilirsiniz ki, Telli xanım da, mən DASTV-də işləmişəm. Bəli, bəli. Telli xanım təkcə sizin deyil, hər birimizin örnək götürdüyü bir şəxsiyyətdir. Biz onu çox sevirik. Əbülfət müəllim buradadır. Biz uzun illər qardaş kanalların birində ekspert olaraq neçə illərdir bir-birimizə tanıyırıq. Və bizim gənc vəkilimiz buradadır. Çox gözəl və təşəkkür edirəm sizə. Çox sağ olun. Mənim üçün iki qat qürurludur ki, Belə deyim ki, ASTV-də, Azərbaycan Dövlət Televiziyasında çalışdığım xanımlarla bugün bir verilişdəyəm. Həmkarlarınızın ortamındasınız. Bəli, Pedagoji Universitetin profesoru Əbülfət müəllim Pələngov bugünkü efirimizdə iştirak edir. Əbülfət müəllim, mən sizi çoxdandır, belə deyərdim, üz-üzə də görmürəm. Baxmayaraq, dəvət edirdim, sizin bu imtihanlarınız, dərsləriniz imkan vermirdi ki, siz efirimizə gələsiniz. Xoş gördük sizi. Xoşunuzə gələcəm, xanım. Biraz bu semestr dərslərim mənim çoxudur, ona görə gələ bilmirdim. İnşallah növbəti semestrdə biraz azaltmışam. Ümid edirəm ki, inşallah sizin dəvəti gələn kimi gələcəm. Təşəkkür edirəm, profesor. Və Azərbaycan Vəkillər Kollegiyasının üzvü, əziz dostumuz, hamımızın dostu olan Arslan Mikailov. Arslan da çoxdan idi ki, üz-üzə proqramında iştirak etmirdi. O da hər zaman söylürdü ki, xanım, o qədər iş var, işim çoxdur. Yəni, mütləq gələcəm, görünür bugün. Bugün idi bizim görüşümüz. Təşəkkür edirəm ki, dəvətinizi qəbul etdiniz. Çox sağ olun. Minnətdaram hər birinizə. Artıq 2021-ci ili yola saldıq, tarixə qovuşdu. 2021-ci il tarixdə nə ilə yadda qaldı? Eyni zamanda sizin həyatınızda 2021-ci il nə ilə yadda qaldı? Telli xanım, gəlin sizdən başlayaq. Başlayaq. Mən ilk əvvəl bütün Sumqayıt tamaşaçılarını, çünki siz Sumqayıtdasınız və bizə baxan bütün Azərbaycan tamaşaçıları salamlayıram.
Hər birinə yeni ildə uğurlar arzulayıram, can sağlığı arzulayıram, iş avantlığı arzulayıram. Qoy Tanrı hər evə, hər ocağa ancaq sevinç gətirsin, fərəh gətirsin, rahatlıq gətirsin, əmin əmanlıq gətirsin. Və təbii ki, 21-ci ilin ən böyük uğuru, ən böyük qələbəsi mənim üçün yadda qalan anları oldu ki, biz qələbəmizin bir illiyini qeyd edirik. Bəli, zəfər dolu bir il yaşadık. Və bu coşquyla, bu hünərlə, bu qələbə ilə alnımız açıq, üzümüz ağ, daha bir ömür ilinə qədəm qoyduq. Və hər dəfə mavi ekrandan Cənab Prezidentin o dəmir yumruğunu görəndə arxayınçılıqla dedi ki, bizim gələn ildə bu cür rahat və gözəl günlərimiz olacaq. Çünki artıq torpağımızı düşmən işğalından xilas eləmişik. Düşmən artıq bizim gücümüzü görüb, bizim qəhrəman oğullarımızın qanı bahasına, canı bahasına, qəhrəmanlığı bahasına əldə etdiyimiz qələbəni əlimizdə saxlayırıq və bundan sonra da bizim yolumuzun ancaq və ancaq bir istiqaməti var. Biz Zəngəzurdan üzü Qərb Azərbaycana gedəcəyik. O torpaqlara ki, onlar bizim torpaqlarımızdır. Biz yaşamışıq. İllər boyu bizim dedələrimizin, babalarımızın izləri var o torpaqda. Baxmayaraq ki, erməni vandalları oraları da dağıdıblar, o izləri də siliblər. Amma yenə torpaq yaddaşı var, insanların yaddaşı var və bu yaddaş bizi təzədən o yola aparacaq. Bugün bütün Qarabağda böyük abadlıq, quruculuq işləri görünür və insan hərdən yolunu tərəflərə salanda fikirləşirsən ki, ilahi, dünən getdiyin yol çala çıxır, daşlı kəsəkli bir yolda artıq bu asfalt yolundan biz Şuşaya gedirik. Artıq biz Füzuli aeroportuna uçuruq. Yəni bu, yəqin ki, veriliş boyu yenə dostlar danışacaqlar, amma düşünürəm ki, bu zəfəri, bu qələbəni qazanan bir xalqın adicə məişət qayğıları heç nəyi üstələyə bilməz. Heç bir şey bizim o zəfərimizin, qəhrəmanlığımız üstündə kölgə sala bilməz və əminəm ki, 2022-ci ildə bu cür uğurlarla davam eləyəcək və inşallah haçansa görüşəndə yenə də bu ilin qələbələrindən, gözəl işlərindən danışacaq. Bəli. Vəfa xanım, sizə eşidək. Gördüm, Ağdama da getdiniz. Bəli. Bəli. 2021-ci il mənim üçün siz düşünün ki, heç vaxt əvəz olunmaz bir tarixə çevrilmiş il oldu. Bəli. Mən 1992-ci il mart ayının 17-sində həftənin ikinci günü, çərşənbə axşamı Ağdamı tərk etmişdim körpələrlə və mən 2021-ci ildə avqustun 17-si həftənin ikinci günü təsadüfən yenə Ağdama getdim və mən o hissləri söz tapa bilmərəm, o hissləri nə heç bir hisslə qələm ala bilmərəm, amma düşünün ki, Dörd yol deyilən yer var Ağdamdan Bərdə gedərkən, Bərdədən. Biz 92-ci ildən, hətta 93-cü ildən tam şəkildə olaraq o yoldan heç Ağdama gedə bilməmişdik. İlk dəfə idi ki, biz Ağdama o yolla getdik və o yol boyu canlı yayım açmışdım Facebook səhifəsi üçün. Və hər kəs gördü ki, mən ağlaya-ağlaya gedirdim, həm sevinirdim, həm də ki, daşı daş üstə görməyəndə, o şumlanmış torpaqları görəndə, Evimizin yanından, küçəmizdən keçəndə bir düzəngah var. Evimizdən neyse qalmışdı mı orada? Əsla. Vəfa, iş burasındadır ki, məsələn, siz gözünüzlə görürdünüz, biz də sizin gözünüzlə baxırdıq. Siz bir ağlayırdısa, inanın ki, ekran qarşısında oturan tamaşaçılar 5 ağlayırdılar. Çünki həsrət, intizar və gedib yurt yerində ən azından xatirələrini görməmək özü bir dərddir. Sadəcə mən sizin söhbətinizi kəsmək istəmirdim, amma gözümün önündə sizin o vəziyyətiniz canlandı. Və bir anlıq yadıma gəldi ki, üç qadının ora səfərini mən təsadüfən izləmişdim. Birinci qoca bir qarı idi. Apardılar onu, əlləri ilə o yarımçıq qalmış, uçulub dağılmış evin daşlarını bircə-bircə görünür, gözü də yaxşı görmürdü. Belə-belə axtara-axtara qapını tapdı. Dedi, bala, burada qapı var idi. Dedilər, daha qapı yoxdur. Mən onun göz yaşlarını gördüm. İkinci dəfə Nəzakət Teymurovanın anası ilə Ağdama səfərinin şahidi oldum. Və o qarın maşından onu güclə yendirdilər. Əyildi, diz çöktü. Yəni, diz çökmədi, əslində çöktü o torpağın üstünə. Əllərini belə yana açdı, dedi, erməni, yuvan dağılsın, torpağın mənim günümə, mənimkinin gününə qalsın. Bundan böyük qarğış yoxdur axı. Və bir bayatı dedi.
Üçüncü xanım isə o yurt yerində tapılan bir dəmir küzəni ona göstərən qızına baxdı. Dedi, ay bala, elə bu mu qalmışdı? Yəni siz təsəvvürə gətirin ki, o yurt yerinin ağrısını çəkmək, orada yaşayan, orada doğulan və sonradan 30 illik həsrətdən boğula-boğula gedən hər bir insanın gözündə necə əks olunurdusa, biz tamaşaçılar onu 5 qat artığı ilə yaşayırdıq. Yəni, mən bunu dedim ki, sən biraz təsəlli tapasan, ağlamaq istedim, mən sənə sözünü kəsdim. Hiss elədim, elə ikinizin də gözləri doldu. Biraz istedim ki, təsəlli tapasan və danışasan. Təşəkkür edirəm, elə doğrudan da uca artıq ağlamaq istəyirdim. Və biz imarət deyilən imarətə getdik. Ağdamın bir ağsaqqalı var, Avdal Qəhraman. O düşər düşməz, istəyirdim torpağa əyləm, öpəm. O düşər düşməz torpağın üzərinə uzandı. İnanın ki, bir ağır mənzərə idi və mən də imarətin yarı dağılmış, yarı sağlam qalmış daşlarını qucaqlayıb, elə ağlayırdı. Bizim Fatimə xanım qucaqlayıb məni, deyir ki, ağlama. Və mən Bakıya gəlməz görürəm, hamı mənə yazır ki, sən bizi dağılatdın. Demək, canlı Real TV bunu çəkib bütün o deyə xəbər portalında yerləşdirmişlər. Və 2021-ci ildə mən atalı-analı getdiyim bir yurda getdim, Şuşaya getdim. Və Şuşada Qarabağ otelinin qarşısında mən elə ağlayırdım. Dedilər, niyə ağlayırsan? Deyirəm, mən bu yerlərə atamın, anamla gələrdim. Və düzdür, dağıntılar var, işğala məruz qalıb, daşdı var. Amma yenə də Şuşa kimi idi. Və bir cıdır düzünə gidərkən, mən bir daşın üstündə oturdum, ağladım. Dedilər, yenə niyə ağlayırsan? Deyirəm ki, Şuşada nə zaman gələrdinsə, cıdır düzü hər zaman yaşıl olardı. Cıdır düzünün də nə olur olsun, xarı bir-bir haradansa başını qaldırardın, bənövşələr olardı və təsəvvürə gət ki, cıdır düzünün bir hissəsi dəmir, deməli, sərhəd kimi çəkilib və hasarlanıb və aşağı baxanda xan kəndimi görürəm. Və o xan kəndinə addım ata bilmirsən. Və orada, nə deyim, mənfurların bayrağı yerlənir, bu mənə çox təsir edir. Çox qəribədir. Bax, siz deyirsiniz o cıdır düzündə çılpaq qayalar gördünüzdə. Mən dəfələrlə olmuşam cıdır düzündə, indi yox o vaxt. Həmişə yaşıllıq var idi orada. Həmişə ilin bütün fəsillərində cıdır düzü yaşıl olurdu. Çiçəklər olurdu, indi ilin fəsillərinə baxırdı. O ağaçların heç biri yoxdur. Yoxdur. Bir çinar deyildi, hansısa bir ağac idi, bəlkə də palıd, müəllim mənimi düzəldər. Çox böyük bir palıd ağacı var idi. O da ağacı var idi. Qollu, budaqlı belə, moçarları belə deyirlər də, o gövdəsindən ayrılan şeylər, damarları var idi. Onun altına bütün orkestr yerləşmişdi, Azərbaycan Dövlət Simfonik Orkestri. Və Niyazi iki gün orada konsert verirdi. Konserti də məşqlərini o ağacın altında eləyirdi. Hamı gedirdi istirahətə, bu otururdu çınarın altında, əlini qoydu qulağın dibinə, belə baxırdı qayalara, daşlara, filanlara. Amma mən o ağacı da orada görmədim. Mən də ağacı görmədim, amma bir təsəlli vardı ki, artıq orada abadlıq işləri gedirdi. Vakfi məqbərəsi, bəli, artıq bərpa olunmuşdu. Biz onu ziyarət etdik. 2021-ci il mənim üçün, torpaq üçün, vətən üçün illərlə içimdə çəkdiyim həsrətə son qoyulan bir ilə çevrildi. Həm də ki, biz 2019-2020-ci ilin son aylarında yaşadıq bu zəfəri, çünki ilin sonuydu. Biz o sevinclərimizi şəhidlərimizə görə çox da sevinə bilmirdik, amma biz o sevinclərimizi 2021-ci ildə yaşadıq və məni Ağdama apardığına görə, Şuşaya apardığına görə prezident yanında qeyri-hökumət təşkilatlarına dəstək agentliyinə təşəkkür edirəm. Siz inanın ki, mənim üçün bütün uğurlarımın başında Ağdamın Şuşanı ziyarət etməkdir və mən o ziyarəti gördüm və heç bir dərdim olmaz və 2021-ci ildə mənim üçün bir də o cür uğurlu oldu ki, anamın qəbir torpağına Ağdamın torpağından qata bildim ki, yəni gözün aydın artıq torpağın işğaldan azad olub. 2021-ci ildə bildiyiniz kimi evlat toy etdim, bir arzuma da çatdım. Uğurlu il olub. İyi, uğurlu il oldu. 2021-ci ildə Ailə Qadın Problemlərcə Dövlət Komitəsində İctimai Şuranın üzvü seçilmişəm. Fövqəladə Hallar Nazirliyi yanında İctimai Şuranın katibi seçilmişəm. Abşerin Rayon İcra Hakimiyyətində İctimai Şuranın üzvüyəm. Bunlar mənim üçün ictimai iş olsa da gördüyüm işlərə uğur gətirən işlərdir və mən
bununla da özümü ilimi uğurlu hesab edirəm və o cümlədən psixologiya sahəsində pasiyentlərinin sayının çox olmasına baxmayaraq nörolistintik proqramı bir daha yenidən Türkiyədən hocamız Oğuz Saygınla bunu təkimləşdirdim və bu mənim ən böyük arzum idi və bu arzuma da çatdım. Masterclass diplomumu aldım və 4 ildən sonra axır ki bu diplomu ala bildik. Və mənim üçün uğurlu oldu və düşünürəm ki, ilə xalqım üçün, millətim üçün də uğurludur. Uğurlarınız bol olsun. Təbrik edirəm. Profesor, sizi eşidək. Vallahi 21-ci ili təbii ki, yada salanda qələbədən ancaq yada düşür. Düzdür, ondan sonra bizim... Siz bir şəhid ailəsi kimi bu qələbəni yaşamaq iki qat sizə sevinç bəxş edir. Bəli, illərdən inanın ki, biz o qələbəni keçirəndə, bilirsiniz də, mənim qardaşım Şəhidlər Xiyabanında dəfn olubdu, ilk şəhidlərdəndir. İnanın ki, ora mən getdim, özüm getdim, mənzərəyə inanmadım, şoka düşdüm. Uşaqlar, qohumlarım, bacım uşaqları, bacım nəvələr elə gəlmişlər o qəbrin ətrafında. Hətta musiqi, onun sevdiyi o musiqini səsləndirdilər orada. Çox belə qurur verici halıdır. Elə bildim ki, doğrudan da qardaşım da, necə deyirlər, bizi qarşılayır, qələbəni qeyd edilir. Bu hissləri keçirdik. Təbii ki, Azərbaycanlı olan hər bir kəs bu qələbə ilə qurur duyubdur. Bu gündə o proseslər elə artan xətt üzrə davam edir. Hamımız, necə deyirlər, bir daha özümüzü rahat hiss edirik. Məsələn, mən öz təcrübəmdən danışıram. Əvvəlki illərdə beynəlxalq konferanslara gedərdim. Təbii biz indi Rusiyaya daha çox gedirik də. Orada erməni, bir də gördüm, bir nəfər, iki nəfər erməni alimi iştirak edir. İndi təbii də bədi hissədən sonra görsən, rəsmi hissədən sonra bədi olur. Bir stolda oturursan, çay içirsən. Axı, bir var Rusiyada yaşayasın, bir var xaricdə yaşayasın, bir də var Azərbaycanda yaşayasın. Sənin torpaqların bir hissəsin düşmən alsın və gəlsin burada səndən yüzdə otursun, nə bilim, çay içsin, şokoladla yemək. Təbii ki, mən onlardan imtina edirdim. Onların deyirdim ki, hətta elə oldu ki, Ukraynanda indi bir tərəfdə, bu Rusiya tərəfdə qalan hissəsindən yenə bir konferansa dəvət almışdım və tərkibi soruşdum, gördüm içərisində bir erməni var deyə imtina elədim, getmədim ora. Halbuki məqaləm də götürülmüşdü, ora mən təşkilat komitəsində üzrə seçilmişdim və açıqca dedim, indi bu imkanlar yaranıb ürəkdən getmək istəyirəm. Bu pandemiya biraz imkan vermir hələlik. İnşallah buna da son qoyulur. İnşallah, əlbəttə. Bu çox gözəl hisslərdir. Yavaş-yavaş düzəlir. Bütövlükdə deyək ki, il hamısı bayramdan keçirmişik, qələb eləyəcək. Bu da olmayıb. Acılı günlərimizdə olub. Bilirsiniz, bir neçə dəfə yenə xırda təxribatlar oldu elə Qarabağda. Layihli cavablarını da aldılar. Ailəmizə yenə yaxın adamlardan, məsələn, dünyasını dəyişənlər oldu, pandemiya təsir elədi, ancaq bütövlükdə mütərəqqi ilə kimi yadda qalır. Hamımız sevmişik. Yəni, müqayisə eləyəndə, deyək ki, 2020-ci ildən əvvəlki illəri müqayisə eləyəndə, əlbəttə, bizim üçün çox yadda qalan ildir. Sevinirik. Başqa sahələrdə, mən öz fəaliyyət göstərdiyim sahədə də müəyyən qədər irəliləyiş hissedirəm. Çünki əvvəllər dövlətin ancaq fikri torpaqları necə azad etməyə yönəlmişdirsə, sonraki illərdə yavaş-yavaş görürsünüz, bəzi ərzağın digər elə bir zərri şeylər var, dünyada qiyməti bağlaşıb, bizdə də bağlaşır. Təbii ki, ondan heç kim bu bağlaşma xoşuna gəlmir. Ancaq ondan qabaq cənab prezidentin bu əmək haqlarının artırılması barədə fərmanı. Yəni, bu odur ki, dövlətin artıq bir hissədə qayğıları azalır, digər hissədə qayğılar çoxalır. O qayğılar hansı hissədə çoxalırsa, o qayğıları daha orada azaltma uğrunda düşünür. Məsələn, təhsil sahəsində də xeyli. Bizim universitetin, bilirsiniz, 150 qeyd olundu yaxınlarda. Mən bu ildə Rusiya Təbiət Şünaslıq Akademiyasının həqiqi üzvü seçildim. Sonra universitetin übriyi ilə bağlı təltif aldım. Bunlar hamısı bir həyatımızın bir, necə deyirlər? Bir parçasıdır, bir hissəsidir. Yaxşı yadda qalan hissəsidir. Təbii ki, ona görə mən bu ildən çox razıyam. İnanıram ki, hələ üzümüzə gələn 22-ci il sonraki illərdə ondan biri bir gözəl olacaq. Mən belə bu hisslərlə yaşayacağım. İnşallah.
Təbii ki, öz sahələrinizdə, çalışdığınız sahələrdə baş verən proseslərlə, yeniliklərlə bağlı biz danışacağıq. İndi isə Aslanı dinləyək. Buyur, Aslan. Təşəkkür edirəm dəvətinizə görə, Köylün xanım. Uzun müddətdir görüşmürdük sizə, amma xoş təsadüf oldu ki, belə dəyərli qonaqlarla məni dəvət edirəm. Görürsünüz, sizin dördünüzü çoxdandır görmürdük. Çox minnətdaram, həqiqətən dəyərli bir ziyalı qonaqlarla bir yerdə sizin verişdə iştirak eləmək. 2021-ci ilə gəldikdə həqiqətən ümumilikdə xalqımız üçün, dövlətimiz üçün uğurlu bir il oldu və biz hər birimiz həmin o Zəfər bayramını şərəflə qeyd elədik. Hər birimiz həmin ərəfədə Qarabağlıydıq, hər birimiz Ağdamlıydıq, hər birimiz Şuşalıydıq və həqiqətən qürur verici idi ki, biz bu günlərin il dönümünü qeyd elədik. Və mən əminəm ki, inşallah yaxın vaxtlarda hər birimizə nəsib olacaq biz o İnkişaf eləməkdə olan Qarabağımızı görək, canlı görək, gedək biz də o torpağı qucaqlayaq, öpək, bizə də o nəsib olsun inşallah. Peşə fəaliyyətimlə də bağlı, deyərdim, uğurlu bir il oldu. Bildiyiniz kimi, mən həm də tədris keçdikdən sonra həmçinin mediator peşəsinə də yələndim. Vəkillikdən əlavə mediator peşəsinə də yələndim. Mediator kimi də bir sıra uğurlu mediasiya proseslərim oldu, bir sıra başlıq sazişlərin bağlanması nəsib oldum. Ondan sonra vəkili fəaliyyətinə gəldikdə də onda həmçinin bir neçə ağır proseslərim oldu qəlibə nəticələnən. Və 21-ci ildə əsas onu qeyd eləmək istəyərdim ki, bizim ölkə üzrə vəkillərimizin sayı ilk dəfə olaraq 2300 nəfəri keçmiş oldu. Artıq bilirsiniz, Cənab Prezidentin sərəncamı ilə 28 dekabr vəkillərin peşə günü kimi qeyd olunur. Bəli, bu efirdən biz vəkillərimizi, sizi də təbrik etmişik. Bilirəm, izləyirdim o verilişi, çox təşəkkür edirəm. Və onu qeyd eləyərdim ki, xoş təsadüf oldu ki, bizim məhz 100-ə yaxın bizim gənc üzvümüz and içərək məhz həmin gün vəkil adına yayılandı və artıq ölkəmizdə vəkillərin sayı 2300-dən bir qədər çoxdur. Bu, həqiqətən qürur vericidir ki, və məhz onu da qeyd eləyərdim ki, ən əsası bu peşəyə maraq göstərən xüsusən də gənclərdir. Yəni, yaşı 35-ə qədər olan insanlar. Əvvəlki dövrlərdə yaza gələrdirsə, bir çox yaşlı nəsillərin insanları bu peşəyə maraq göstərir. Hər hansı bir sayıda pensiya çıxdıqdan sonra onlar vəkilliyə üst tuturlar. Amma indi isə tam əksinə, yəni vəkillərin böyük bir qismisi, böyük bir ordusu məhz cavanlardan ibarətdir. Uğurlu il oldu və mən əminəm ki, inşallah 2022-ci ildə bundan daha da uğurlu olacaq. Və ümumilikdə ölkəmiz üçün, xalqımız üçün, Qarabağımız üçün mən Telli xanım bayaq dediyinə arzularına qoşuluram. İnşallah ki, biz də Zəngəzurdan keçərək, dəmir yolu ilə, avtomobil nəqliyyatı ilə biz də Naxçıvanımızı görəcəyik inşallah. Üz-üzə verilişi 2021-ci ildə fərqli bir formatda efirə çıxdı və biz problemi olan, ailə daxili problemləri olan şəxsləri bu studiyaya dəvət etdik. Onlar bizə müraciət edirdilər, hüquqi yardıma ehtiyacı olanlar var idi, maddi tərəfdən əziyyət çəkənlər var idi, ailə daxili problemi yaşayan vətəndaşlar var idi ki, onlar bizə müraciət etdilər və Dünya Televiziyası hər birinə qapı açdı, hər birinə. Onları dinlədik. Təbii ki, birinci növbədə biz onlardan yazılı şəkildə, çünki hər zaman biz, Arslan müəllim də təsdiqləyə bilər ki, hər zaman biz söylüyürdük ki, harasa müraciət etmək istəyirsinizsə, mütləq yazılı şəkildə müraciət edin. Yəni, şifahi getdim dedim və bu müraciətim baxılacaq, bu düzgün bir yanaşma deyil. Bəli, biz bizə yazılı şəkildə müraciət edən vətəndaşlarla efirdən qabaq görüşdük, onlarla söhbət etdik. Çalışdıq, efirə elə vətəndaşlar vardı ki, heç onların belə deyək də, heç efirə çıxmağa ehtiyacı olmadı. Biz onların kameranın digər tərəfində problemlərini həll etdik. Və problemlərini də həll edəndə hər zaman, hər gün efirdən deyirdi ki, həftə içi 5 gün biz efirdə oluruq və həftə içi 5 gün bizim efirimizdə hüquqşünaslar, vəkillər kollegiyasının üzvləri olan vəkillər iştirak edir. Studiyamızda Arslan müəllim əyləşib, eyni zamanda professorumuz əyləşib. Onu da qeyd etmək istərdim ki, Əbülfət müəllimin oğlu da vəkildir. Həm onun da köməyi bizə dəydi, Arslan da köməyi bizə dəydi. Bizə dəydi deyəndə, bizə müraciət edən şəxslərin problemlərinin həllində sizin böyük zəhmətiniz oldu. Bax, bu studiyada oturduğum yerdən sizin hər birinizə dərin təşəkkürümü bildirəm. Və sizin simanızda
Bizim studiyaya gələn bütün vəkillərimizə, hüquqşünaslarımıza çox sağ olun söyləyirəm. Var olasınız, minnətdaram. Biz çalışdıq ki, bizə müraciət edən vətəndaşlara imkanımız daxilində kömək göstərək. Və eyni zamanda, hər zaman Telli xanım da deyir ki, televiziya elə bir məkəmdir ki, insanları marifləndirməlidir. Yəni, əgər tamaşaçı oturub, əyləşib bir saat, iki saat, nə bilim, yarım saat izləyirsə, heç olmasa bu yarım saat ərzində nəysə öyrənsin. Bir şey deyim. İndi yəqin ki, Arslan müəllim də, hörmətli professorumuz da mənim sözümdən razılaşar. Vəfa ümumiyyətlə əlini qaldırar ki, düz deyirsiniz. Gəlin belə bir şey düşünək yeni ildən. Bu mənim şəxsi fikrimdir. Adamların problemlərini efirə çıxartmayaq. Bilirsiniz, mənim bir problemim varsa, bu mənim problemimdir. Və bunun üçün də Arslan var, professorumuz var. Mən müraciət eləyə bilərəm, mən qanun tərəfdən, hüquq tərəfdən bu işləri həll eləyə bilərəm. Deyəcəksiniz ki, alınmır bəzən. Amma gəlin elə bir nəsil yetişdirək, deyirsiniz, bax, 2300-dən çox vəkilimiz var, cavan uşaqlardır. Bu uşaqlar yardımcı olsunlar o insanlara ki, onlar televiziyanın vasitəsi ilə problemlərini ümumiləşdirib, hamının gözü qabağında sərgiləməsinlər. Mən millətimin televiziya önündə ağlamasını istəmirəm. Mən millətimin saç yoldusunu efirdə görmək istəmirəm. Bunun üçün qayda var, qanun var, orqanlar var, məhkəməsi var, filanı var, filanı var. Və o vaxta qədər də biz, bizim dövrümüzdə, yəni siz hamımız mənim yaşda olan insanlarsınız, bizim dövrümüzdə el qınağı deyilən bir qınaq növü vardı. Gəlinlə yola getmirsən, oturursan, söhbət eləyirsən, bir qonşunu çağırırsan, atanı, ananı çağırırsan, sən bunu içində həll eləyirsən. Yoxsa mən çox üzr istəyirəm, mən o belişə aparanlara da çox böyük hörmətim var, amma eşitdiklərim, özümün araşdırmalarım belə bir nəticəyə gəlməyə imkan verir ki, insanlar, xüsusilə gənclər bu efirdən populyarlıq qazanmaq üçün istifadə eləyirlər. Baxın, evdən qaçır 20 yaşında bir cavan gəlin, 20 yaşında cavan bir gəlin, onu göstərir ki, küçənin kamerası da göstərir ki, bu bir yanında da bir dənə cavan uşaq, qız uşağı, qadın xeylağı gedir. 20 gündə evə gəlmir. 20 gün bu adam evdən xəbərsiz harasa qaçıb gedib. Tapıblar, axtarıblar, tapıblar, yaxşı. Deyir ki, bala, sən haradaydın? Deyir, mən 2 gün bir mehmanxanada qaldım, 2 gündə bir mehmanxanada qaldım. İndi siz bilərsiniz, mehmanxanaya gedib gələn adamlarsınız, qonağınız qaralız gəlir. Mehmanxananın bir gecəlik haqqı nə qədərdir? Ortalama 50 manat. 50 manat. Deməli, bu 2 gün qalıbsa 100 manat, bunun yemək xərci var və ilaxır və s. O birisi mehmanxanada da eyni. Bunun cibində ən azından bir 500-600 manat olmalıdır və əgər 20 gün qalıbsa, bunun ən azından bir 1000 manat, 2000 manat pul olmalıdır. Və bu gəlir bütün cəmaatın içində, yəni orada əyləşən adamların arasında və üstəlik də bizim kimin tamaşaçıların arasında deyir ki, əcəb eləmişəm, getmişəm, yaxşı eləmişəm, mən səni istəmirəm. Və səhərsi günü təkrar o verilişdə bunları barışdırırlar. Bu oğlan, bu bəy bunu vurur qoltuğuna, aparır evinə. Yəni, mən belə problemlərin efirdən göstərilməsinin əleyhinəyəm. Siz təbii ki, kiməsə kömək eləyə bilərsiniz. Zəng vurdu sizə, gəldi sizin qəbulunuza. Olub da belə vaxt, o vaxtlar belə idi. Biz yönəldirik bunu ki, get filan kəs. Arslan müəllim, mən sizdən xahiş edirəm. Bu adam gəlir, bunun bir dərdinə, sərinə qulaq asın, kömək eləyin buna. Bu başqa məsələdir. Bir də bunu ümumiləşdirib, ictimailəşdirmək və yaymaq məsələsi var. İndi bu cavan uşaqlarımız elə bilirlər ki, evdən qaçmaq çox asandır. Sabah gedəcəklər, bir proqramda oturacaqlar, bunu tapacaqlar, gətirəcəklər, hop gedəcək. Telli xanım, mən sizə bir fikir söyləmək istərdim ki, bax, biz də elə efir vasitəsi ilə bizi izləyən televiziya tamaşaçılarını sizin fikrinizə uyğun bir fikir söyləmək istəyirəm, dəstək olmaq istəyirəm ki, marifləndirdik. Və salam. Mütləq hüquqi yardıma, hər gün dediyi hüquqi yardıma ehtiyacınız var. Bəli. Vəkillər var, hüquqşünaslar var. Hər bir ailənin mənimlə razılaşar, Vəfa xanım. Psixologu var, psikiyatrı var. Hüquqşünası, vəkili və psixolog olmalıdır. Yəni, bunu çalışmışıq ki, bu yolla bizi izləyən tamaşaçıları marifləndirək. Onu da televiziya tamaşaçıları nəzərinə çatdırım ki, bir anons olaraq verim ki, inşallah yaxın günlərdə biz yeni bir formatda da çıxacaq və açığı deyim ki, elə müraciətlər var idi ki, Telli xanım, o, ümumiyyətlə efirə aidiyyəti yoxdur. Biabırçılıqdır, doğrudan biabırçılıq. Biz əgər istəsəkdik, onları efirə çıxardardıq və deyərdim ki, böyük bir qalmaqal var, haqqıza, amma biz onu eləmədik. Könül xanım, reyting xatirinə belə şeylərə gedirlər bizim
həmkarlarımız, təəssüf ki. Amma o reyting yoxdur. Reytingi ölçən cihaz yoxdur. 20-25 nəfərin evində quraşdırıblar, heç onlardan pullarını alırlar, o işlərə qarışmırlar. Amma bütövlükdə bu xalqın mənəviyyatıdır, millətin mənəviyyatıdır. Bizə kənardan baxan nə soruşur, nə fikirləşir bizim haqqımızda? Soruşur ki, bunların sahibi yiyəsi yoxdur. Elə bilirlər, xaricdə baxan elə bilirlər, bizim Azərbaycan vətəndaşı hamısı o gündədir. Bilirsiniz, olmaz. Bilirsiniz, o özgənin başmağını giyinib yeriməyə çalışırıq biz bəzən. Xarici ölkələrdə, məsələ deyək ki, Amerikada, mən bilməm, elə veriliş var ya yox. Məsələ, əgər varsa, deyək ki, bir xarici ölkədə. Amerika, bilirsiniz ki, onların yerli əhalisi çox azdır. Yəni, Amerikanlar, hamısı Amerikalı da bunların hamısı. Açıl cəmiyyətdir. Nə bilim, mən göbut demək istəmirəm, atasını, anasından küsənlərin hamısı oradadır. Və onlar üçün maraqlı deyil. Kimsə onları tanımır. Gəldi, çıxdı, durdu, bir ərinə bir şillə vurdu, nə bilim, o arvadını saldı, təpiyinin altına döydü və bu bir ajiyatar yaratdılar və çıxdılar, getdilər. Amma bizdə, ən azından oturduğumuz məkanda, baxın, girdim içəri, mən fikirləşdim ki, təkəm mən, Arslanla bərabər, müəllimi də tanıyıram. Fafan xanımı da tanıyıram, buradakı işçilərinizin hər biri mənə yaxınlaşıb salam verir. Yəni, bizi cəmiyyətdən təcrid eləmək mümkün deyil, bizi hamı tanıyır. Yəni, ailə olaraq, qonum-qonşu tanıyır, binada yaşadığımız adamlar tanıyır. Heç olmasa, bunlardan arxabır eləyək ki, mənim evimdə, mənim komanda baş verənlərdən kənardakılar xəbər gərək tutmasınlar. Deməli, sən yaxşı kişi deyilsən, sən yaxşı qaynana-qaynata deyilsən ki, sənin arvadın evdən qaçır və yaxud da sənin gəlinin evdən qaçır. Hər şey ola bilər. Hər şey ola bilər ailələrin içində problemlər olur. Və hər zaman da, mütləq və mütləq. Biz bunun əleyhinə olduq. Əleyhinə olduq. Çox yaxşı edəmişsiniz. Və dedik ki, yəni olmaz, evdə böyünün öz yeri var, kiçiyin öz yeri var. Biz bunun əleyhinə olmuşuq. Hətta bəzən o sərt mən danışanda bəzi adamlar var idi tamaşaçılarda. Xoşlanmırdılar. Yəni, mən də danışamı xoşlanmayacaqlar. Deyəcəm, Atelli, çox sərt danışdı. Deyəcəm, yenə Atelli sərt danışdı, yenə Atelli bizi tənqid elədi. Amma bu yaxınlarda biz Ailə Qadın Problemləcə Dövlət Komitəsinin xətti ilə onlayndan Avstriyadan bir təlim keçirdik. Və mən sosial proqramlarda çox olduğum üçün, həm də bir qadın təşkilatı olduğumuz üçün, həm də bir psixolog olduğum üçün mənim üçün çox maraqlıydı ki, Avstriyada belə verilişlər varmı? Deməli, orada yaşayan Avstriyanın ambusmanı dedi ki, mən bilmirəm, belə veriliş var, yoxdur, yox dərəcəsindədir. Niyə görə? Çünki onların hər biri öz hüquqlarını bilirlər. Hər biri, şükür Allaha, Azərbaycanda da hüquqşünaslarımız da çoxdur, vəkillərimiz də çoxdur. Müəyyən bir, necə deyim, şey almaq üçün, təlim almaq üçün və yaxud da bir məsləhət almaq üçün müraciət eləyəcəyimiz yerlər də çoxdur. Gidək, müraciət eləyək, başa salsınlar bizi və yaxud da heç kəs yoxdur, deyək ki, bir kənddə yaşayırıq. Bir axsaqqal var da, hamının hörmət elədiyi bir axsaqqal. Bu qaynana, bu qaynata, bu oğlan gedə bilər, deyə bilər ki, belə bir şeydir. Tək qaynana, qaynata məsələsi deyil, axı, sonra məlum olur ki, bir evi iki nəfərə satırlar, üç nəfərə satırlar. Ona görə bir mütləq vəkillərdən əlaqə satır. Mən özür istəyirəm, bizim millətimizin çox gözəl xüsusiyyətləri çoxdur, həddən artıq. Biz qonaqpərvərik, biz meyribanıq, istiqanlıyıq və bir çox xüsusiyyətlərimiz var. Amma bir mənfi cəhətimiz də ondan ibarətdir ki, biz nədənsə bir vəkilə, bir də həkimə axırda müraciət edirik. Ən mənfi cəhətlərimizdən biridir. Bir də görsün, insan gəlir. Mən, misal üçün, hüquqi yardıma heç vaxt pullu xidmət göstərməmişəm, həmşə əksinə çalışmışam xalqıma, yəni o sahədə təmənnasız xidmət edəyim. İnsan gəlir, izah edirsən ki, bu prosedur qaydası belədir, müraciət eləməlisən yazılı formada. Sanki eləmək istəmirlər bunu. Gedirlər, öz bildiyi kimi eləyirlər, daha da vəziyyətini çətinləşdirirlər, ondan sonra gəlirlər ki, vəkil, siz o vaxtı mənə deyəcəyiz, amma mən sizi qulaşmadım, bildiyim kimi elədim, bugünkü gün belə bir vəziyyətdir. Mən sizin kanalımızın rəhbərinə təşəkkür eləmək istəyirəm. Həqiqətən bir neçə verilişlərimiz var ki, məhz marifləndirmə işlərinə geniş yer ayrılıb, orada həmçinin sizin verilişinizə də hər zaman mən diqqət etirmişəm, mütləq qaydada hüquqşünas vəkillər təmsil olunur və insanları marifləndirmə yolunda böyük bir yük götürmüşsünüz üzərinizə. Həqiqətən ki, Orxan, minnətdaram sizə buna görə, amma hər bir halda gözəl bir söz söylədiniz ki, yəni bugünkü gün zamanın tələbi ondan ibarətdir ki, hər ailənin hüquqşünası və psixologu mütləqdir. Yəni, bu, Avropa təşəbbüsüdür və ya bu, heç nədən elə-belədən deyilmir. Yəni, orada insanlar adi bir əqd bağladıqda mütləq qaydada onlar gəlirlər,
Zamanın ayrılırlar, gəlirlər, vəkillə görüşürlər, danışırlar, müzakirə edirlər, hüquqi məsləhətini alır, ondan sonra həmin addım atır. Amma bizdə nə olur? Sənədə əsaslanır. Sənədə əsaslanır, bəli. Amma bizdə insanlar nə edir? Bugünkü gün 100 manat, 300, 500 manat arası qənaət edirlər ki, vəkillə bir müqavilə bağlasınlar, onun hüquqi yardımından istifadə eləsinlər, gedirlər 100 min, 150 minlə bir ev alırlar, sonra da müəyyən olunur ki, həmin ev, həmin əmlak bir neçə dəfə başqa şəxslər tərəfindən artıq əldə olunub. Sonra illərlə, aylarla, bəli, kifayət qədərdir. Yəni, onunla bağlı kifayət qədər təəssüf olsun ki, yəni, dələduzlar çoxdur və onlar bizim saflığımızdan, müəyyən qanunu bilməməkimizdən istifadə edərək bu yollara əl atırlar. Amma yəni, hər bir halda hər bir insan bilikli olmalıdır və bugünkü gün ətrafımızda qeyd etdiyim kimi kifayət qədər vəkillərimiz var və bizim kollegiyanın ümumiyyətcə hər zaman təşəbbüsü ondan olub ki, biz hər zaman çalışmışıq ehtiyacı olan insanlara pulsuz hüquqi yardım göstərək. Bu yaxınlarda mən qeyd edə bilərəm ki, kollegiyanın tapşırığına əsasən qadın cəza çəkmə müəssisəsində arası onlar da vəkillərimiz oldu və məhkum qadınlara pulsuz hüquqi yardım göstərildi. Pandemiya ilə bağlı biraz o proses bizdə bu il biraz ləng etdi, amma biz pandemiyadan öncəki dövrə biz nəzərə saldıqda biz görürük ki, hər dəfə Bakıdan rayonlara ezam olunurdu vəkillərimiz. Kollegiya tərəfindən təşkil olmuş avtomobillərdə, avtobuslarda onlar hərəkət edirdilər. Heydər Əliyev mərkəzlərində, ondan sonra icra hakimiyyətlərində xalqa pulsuz hüquqi yardım göstərdi. Yəni həqiqətən bu özü gözəl bir təşəbbüsdür. Əfsuslar olsun ki, yəni pandemiya ilə bağlı biraz ləngimələr oldu, amma mən ümid edirəm ki, cari ildən yenidən də həmin o ənənə davam etdiriləcək. Yəni, qapılarımız açıqdır. Həqiqətən biz Azərbaycan vəkilləri hər zaman çalışmışıq insanları maarifləndirək, düzgün yola yönəldik. Amma vətəndaş özü-özündə məsuliyyət hiss eləməlidir, özü gəlib müraciət eləməlidir. Telli xanım qeyd etdiyi kimi, yəni populyarlaşmaq xətirini istifadə eləməməlidir sizin yəni yaratdığınız imkanlardan. İnsan birinci maariflənməlidir ki, o hansı addım atmalıdır, qanun nə tələb eləyir ondan. Ondan sonra gəlib son məqamda əgər ona bir dərdinə bir çarə tapılmasa, ondan sonra efir vasitəsilə istifadə edib dərdinə bir dərman tapa bilməlidir. Amma bizim əksər hallarda biz görürük ki, İnsanlar sadəcə rahat bir yol kimi gəlirlər Könül xanımın yanına. Könül xanım xahiş edir, mən bu problemi işıqlandır və s. Mən düşünürəm ki, inşallah 2022-ci ildə problemi olan insanların, vətəndaşların sayı az olacaq. Mən istəmirəm problemlərdən danışaq biz bugün. Mən onu da söyləyim ki, hələ siz hədələyənləri görərdiniz. Bax, belə şeylərlə üz-üzə qaldıq, çox təəssüflər olsun. Hörmətli professorumuz, gəlin uğurlarımızdan danışaq. Təhsil sahəsində 2021-ci ildə, belə deyil, laf belə sizin çalışdığınız universitetdə söylədiniz, 100 illiyini qeyd elədiniz, düzdürmü? Nə dəyişikliklər oldu? Mən icazə versiniz, bir-iki cümlə ilə Telli xanımın o problemə öz münasibətimi bildirim. Təbii ki, görürsünüz, mən indi rayonlarla əlaqə yavar, gedirik, gəlirik daha çox. Mən bilirəm, hansı televiziya, hansı kanala baxırlar. Həmin kanallara, həmin verilişlərə ancaq səviyyələri aşağı olan adamlar baxır. İnanın ki, ziyalı adamlar baxmırlar. Çünki elə məsələlər var ki, deyir, söz var xılq içində, söz var xalq içində. Elə şey var, onu çıxartmaq olmaz, adiləşdirmək. Mən bu yaşımda, məsələn, elə bir şey eşidəndə, özü deyilə, donuram, yerimdə qalıram. Qətiyyən olmaz. Onlar efirə çıxartmaq elə məsələləri olmaz. Təbii ki, istisna hallar olur, elə şeylər, amma o efir söhbəti deyil. Biz gərək vətəndaşlarımızı maarifləndirək. Aslan müəllim gözəl deyir. Hüquqi cəhətdən də, digər sahələrdə biz müəllim oq, elə mənim öz peşəm də maarifləndirməkdir. Bu insanlar nə qədər savadlı olarsa, o qədər problemlər az olar. Ancaq sizin sualınıza cavab olaraq, təhsil sahəsində bilirsiniz, bu bizim pandemiya ilə əlaqədar təhsildə xeyli geriləmə olmuşdu. Onlayn biz dərsləri keçirdik. Onlayn da bir dərs prosesi də canlı ünsiyyət tələb edir. İnsanlar gərək üz-üzə, şagird, müəllim, tələbə, müəllim münasibətləri üz-üzə olsun. Bəzən müəllim mimikalarla, bəzən... Tələbələr üçün darıxmışdınız. Təbii, əlbəttə. İnanın ki, universitetə biz arada getirdi, o divarlar adamın üstünə gəldi, o gözəl, necə deyilir, təmir edirlər, qəşəng, partalar qoyurlar, amma insan hər şeydən insandır, o gənc tələbələr onu bəzədi. Onlar qaydandan sonra artıq, onlar da nə qədər sevincdir, biz də nə qədər sevinirik. Çünki doğrudan bir ilə yaxın biz elektron qaydada dərs edirdik, ancaq baxıb,
deyək ki, elə bir şey şəklə, insanlar da belə həvəsdir. O müəllimlik həvəsi də ölür. Tələbələrin də müəllimə qarşı, çünki müəllimin auditoriyaya girməyi, çıxmağa bir məktəbdir. Canlı ünsiyyət hər şeydir. Canlı ünsiyyət, bəli. Məsələn, o şagird, o tələbə baxır, o yaxşı müəllimi, yəni müəllimlərin ən yaxşı qiymət verən tələbələrdir. Onlar baxırlar, o auditoriyadan bilirlər ki, bu müəllim ürəkdən deyir, səmimidir, daha çox çalışır, öyrətmək istəyir. Yoxsa o müəllim başqa tərəflər, o insan üçün elə bizə stimul verir. Müəllim üçün, bəzən elə olub ki, mən axırıncı dərsdə, hamı tələbələr bilir ki, axırıncı dərsimizdir. Sağollaşmışam, çıxmaq istəyəndə deyirəm, müəllim, bir dəqiqə xahiş edirəm, gözləyin. Dayanmışam, gözləmişam. Görmüşəm bir tələbə, misal üçün, bu biraz təvazökarlıqdan kənardır. Ancaq demək, bu tək mənə görə deyil, başqa müəllimlər də olur. Görmüşəm, şeir yazım. Mənə bir istərin. İndi elə bir güclü şeir olmasa da, ancaq o istərin elə ifadə edib, yəni öz üçün belə, bilirsiniz nə qədər? Mənə deyil, gözlərimdən yaş gəlib ki, yəni bizim zəhmətimiz, əməyimiz hədər getmir. Ona görə biz gənclərimizi, övladlarımızı elə tərbiyyə edib, müsbət istiqamətdə onlar meyil eləsinlər. O mənfi tərəflərə üzü aşağı gediş kimidir. Ləzzətlidir, gedəndə üzü aşağı gedirsən də, hara gəldi dedi. Mən bir sualım var sizə. Buyurun. Baxın, biz indi cəmiyyətin o əyər əskiklərindən danışırıq və televiziyaya müraciət edənlərin çoxusu da gənclərdir. Yəni bu həyat hadisələri, ailə, məişət münaqişələrində daha çox gənclər qabağa düşüb. Bax, bu tələbələr sizin yetişdirməli, bu insanlar sizin yetişdirmənizdir də yəqin ki. Mən demirəm təkcə sizin universitetin. Ümumiyyətlə, orta məktəb qutarıblar, hər halda məktəb qutarıblar, alisi olsun, ortası olsun. Heç olmasa orada bir dərsdən kənar, bir əlavə həyat dərsləri keçirlərmi görəsən bu uşaqlara? Onlara yaxşının, yamanın nə olduğunu öyrədirlərmi? İnsanlığın və qeyri-insanlığın nə olduğunu öyrədirlərmi? Tərbiyənin və tərbiyəsizliyin nə olduğunu öyrədirlərmi? Məsələn, mənim yadıma gəlir, bizim şagird dövrümüzdə bizim Klara müəllimimiz var idi bir. Sən demə, bu Bakıda qiyabi təhsil alırdı, pedagoji institutda. İldə iki dəfə bu Bakıya gəlirdi. Biz elə bildik ki, gəlir Bakıya, indi nə bilim, nəsə bir işi var filana gəzməyə. Bu insan gələndə, biz onda ibtidai siniflərdə oxuyurduq, uşaqlar 5-6 qızıydıq, 10-12-də oğlan. Hər birimizə ağ bant gətirirdi ki, biz hamımız dərsilində ağ bantla. Mən Qərb Azərbaycanlıyam bilirsiniz. Bizdə gündəliklər hamısı erməni dilində olardı filan. Bizdə Azərbaycan dilində yazılmış, üstü Azərbaycan dilində gündəlik yazılmış gündəliklər gətirirdi. Açıdıq onun içində, gördük ki, Azərbaycanca yazılır, bazar ətəsi, nəbim bilə filan. Və o bizə həyat dərsi keçirdi. Nə idi? Biz, Azərbaycan dili ədəbiyyat müəllimi idi, Klara müəllimi, Allah rəhmət eləsin onu. Bizə tikiş tikməyi öyrədirdi. Düyməni necə tikirlər, gizli tikişlər nədir? Əmək dərsi. Siz əmək dərsi, yəni əmək dərsimiz də var idi ha. Amma bu xanım dərsdən sonra qalırdı, qızları yığırdı başına, tort pişirməyi öyrədirdi filan filan və bugün də illər keçib üstündən. Görürsünüz, mən artıq ondan da yaşlı insanam. Amma mənim yaddaşımda hər dəfə iynəni əlimə alanda deyirəm, Allah sənə rəhmət edəsin Klara müəllimə. O cürdə riyaziyyat müəllimimiz var idi, oruç müəllim. O uşaqları yığırdı başına, mismar vurmağı, nə bilim, nəyisə yonmağı filan öyrədirdi. Və belə insanların həyatdakı o rolü təkcə dərs deməkdən ibarət deyildi. Həm də bir həyat bilgisi verirdilər uşaqlara. Bir kişilik məktəbi, bir xanımlıq məktəbi keçirdilər. Bax, indi belə bir təcrübə varmı? Dəli xanım, çox sağ olun. Mən bu sualınıza səmimi cavab verəcəyim, təbii ki. Mən onu görmürəm. Yəni, mən özüm də ucqar bir rayonda orta məktəbi oxumuşam, sonra universitetdə. Mən həm öz oxuduğum illəri müqayisə edirəm, kənd məktəbində oxuduğum illəri, həm də ali məktəbdə. Fərq çoxdur. Yerindən göyə qədər fərq var. Yəni, o ənənələr, o müəllimin o hörməti, o müəllimin, deyək ki, nümunəvi olmağı çox az müəllimə... Necə olmaq, necə qaytarmaq olar məsələ onları, necə eləmək olar? Yəni, hər şey texnika, hər şey bu, nə bilim mən, sürət əsridir filandır, amma insanlıq ölür. İnsanlıq tamamilə ölür. İnsanlıq ölür. Bizim hər şeyimiz var, amma insanlığımız yoxdur. Mən öz payıma deyirəm, valla heç kəs mənə incinməsin. Dilə xanım, bir də bir məsələ var ki, orta məktəblərdən şagirdləri valideyn və müəllim könüllü şəkildə uzaqlaşdırır. Bütün şagirdlər hazırlıqlara gedir. Bəli.
Ve məktəbdə olmayan şagirdə müəllim neyi öyrədə bilər? Heç nə. Ve bir de ki, mən hərdən düşünürəm ki, ailələrə süfrə mədəniyyətini qaytarmaq lazımdır ki, ailə bir yerdə yemək şam yesin. Yeməyini, deyək ki, nahar yeməyini yiyərsə gündə bir kərə. Valideyn uşaqlarını süfrəsinin başında görərsə onun narahatçılığını daha rahat hiss edər. Və o problemi aradan qaldıra bilər. Bəfa xanım, mən üzr istəyirəm. Bax, bu mövzu ilə bağlı bu studiyamızda biz sizinlə söhbət etmişik. Eyni zamanda, yəni bir mesaj olaraq vermişik ki, ailəni bir-birinə bağlayan ünsiyyət ən azından bir masa arxasında əyləşməkdir. İndi elə bir dövrdür ki, hamı işdədir. Eyni zamanda, yadınızdadırsa, biz qadın geyimi ilə də bağlı danışmışdıq. Bəli. Yəni biz edirik də bunu, bunu edirik. Amma bu bir çox bir dəfə siz eləyirsiniz də. Bunu siz eləyirsiniz. Siz burada eləyirsiniz. Bəli, azdıq eləyir. Azdıq. Həmin siz dediniz müəllimlər də azdır. Paytaxtda olan. Bax indi bəlkə də inciyirlər, bəzən zəng edirlər ki, niyə belə danışdınız və s. Amma gəlin bir reallığı danışaq ki, vətən müharibəsinə qədər bir bu televiziyadan, bir Azərbaycan dövlət televiziyasından vətənpərvərlik mövzusunda verilişlər gedir. Digər proqramlarda yoxdur. Biz onu dəfələrlə hazırlayırdıq. Siz hazırlayırsınız, ona görə ixtiyarınız var bir daha. Siz özünüz də iştirak edirsiniz. Biz qeyd etdik. Və yaxud da gəlin görək bu günlərim şu aləmi qədər təbliğ olunan bir də yemək pişirilməkdən başqa televiziyalarda nə göstərilir? Bax, siz deyin, biz də deyək. Mən özüm də televizikçisi olmuşum. Bizim dövrümüzdə tamamilə fərqli idi Azərbaycan dövlət televiziyası. Bir nümunəvi televiziyaydı. Amma bugün kim kimdən inciyirsə və ya Telli xanım bir gözəl qeydədə hər kəs aparıcı olmaq istəyir. Amma gəlin görək bizim bugün televiziyalar nəyi təbliğ edir? Bugün məktəblərdə, əgər bir dəfə biz sorğu keçirmişdik qadın təşkilatı olaraq məktəblərdə, bütün şagirdlər çox təəssüf ki, oğlanlarımız stilist olmaq istəyirdi, saç dəlləyi, qulağında sırğa taxmaq arzuları vardı. Qızların da çoxu aparıcı və müğənnə olmaq istəyirdi. Bu nədir? Niyə? Niyəsi odur ki, televiziya nəyi çox təbliğ edərsə, yeni yetmədə onu görür. Biz Azərbaycan, biz Sovet dönəmində kim olmaq istəyirdik? Müəllim, həkim. Roza Tağıyevanı görmək üçün mən Azərbaycan televiziyasına gəlib çıxdım. O sevgi məni o televiziyaya gətirdi, çıxardı. Bax, biz nümunələr görmüşdük. Mən sizin fikrinizə razıyam. Amma gəlin görək. Televiziyasında 26 aparıcı var, diktor var idi. Diktor məktəbi vardı orada. Bəli, o 26 nəfərdən də biri mən idim. Yəni, indi sayı çoxdur. Amma sambalına gəlin. Keyfiyyət yox. Mən istərdim Telli xanıma fikriniz var. Yox, mən elə bunu dəstə vermək istəyirdim. Doğrudur, tamamilə eyni fikirdir. Yəni, aparıcıların özlərinin də o səviyyəsi yoxdur. Bax, siz o məktəbi keçibsiniz, diksizdən, danışıqızdan, dərhaba. Telli xanım uzun illər efirə çıxanda da qısa, məsələn, xəbərlərdə işləyəndə mən izləmişəm də, ədəbi dildə danışır. Görürsünüz necə, lap belə məişət söhbəti də olsa, amma ədəbi dildə danışırlar. Amma indi aparıcılara baxırsan, mən adı çəkmək istəyirəm o qanal. Mən dərhal çevirdirəm, əsəbləşirəm sözündə. Elə danışır, elə bil ki, nə bilim, bir cəngəlliyə gediblər, oturublar orada, elə nə ürəklər, nə istəyir onu eləmək. Olmaz axı, sənə millət baxır, böyük baxır, kiçik. Yəni, bu şeylər götürülüb, buna gərək hamı bir senzor var idi, məlum. Təpki olsun. Senzor var idi, indi dedilər, yox, senzor bizə lazım deyil, senzor aradan qaldırdılar. Və özbaşınalıq, üzr istəyirəm ifadəmə görə, dərəbəylik, kim nə istəyir onu eləyir, kimin pulu var, gəlir bir dənə proqramı alır, pulumu vermişəm, ağa nəzərəm belə gəzərəm, istəyirsən elə, istəyirsən eləmə, baxırsan bax, baxmırsan baxma. Mən bir əlavəm olacaq, Telli xanım, yəni, düzdür, bəlkə də biraz qabağa gedirəm, bəlkə bunu siz elan eləmək istəyirdiniz. Bildiyimiz kimi, Azərbaycan televiziyasının nəzərində müvafiq akademiya fəaliyyət göstərir. Elə mən onunla bağlı sual verəcəkdim. Və o akademiyanın rektoru təyin olunub, bizim Telli xanım. Bu, həqiqətən böyük bir, gözəl bir təşəbbüs oldu. Nə nöqtəyə nəzərin? Çünki Telli xanımın 40 illik təcrübəsi var. Yəni, Telli xanım canlı bir məktəbdir özü. Və indi siz təsəvvürüzə gətirin ki, o... Canlı əfsanə. Əfsanədir, həqiqətən. Mən hər zaman demişəm, Telli xanım böyük bir məktəbdir. Və indi siz təsəvvürüzə gətirin ki, onun orada yetirdiyi tələbələr,
Onlar nə götürəcəklər, necə öyrənəcəklər? Yəni, artıq bu həqiqətən böyük bir... 2016-cı ildən də səhv eləmirəmsə fəaliyyət göstərir, amma əsuslar olsun ki, hələ... Bax, elə bu barədə istəyirdim danışam. İmkan verdim, Əmir Fət müəllim də öz fikrini tamamlasın siz də. Telli xanım üçün həm də 2021-ci il, belə deyək də... Böyük məsuliyyət, böyük məsuliyyət yıxıblar boynuna. Bəli, bəli. Bir addımda irəliləyiş oldu. Belə ki, Teleradio Akademiyasının siz rektoru təyin olundunuz. Düzdürmü? Evet. Bax, bayaqdan aparıcılardan danışırıq. Mən yadımdadır ki, Dövlət Televiziyasını işləməyə başlayanda bizi birinci Dövlət Televiziyasının ikinci proqramı var idi. Hasta o ikinci proqramda biz proqram oxuyurduq. Yəqin ki, televiziya tamaşaçıların yadında olar. Deyirdi ki, saat 18-də xəbərlər, 18:30-da cizgi filmi. Demək, Telli xanım ikinci proqramın direktoru idi. Necə ki, direktorlar bizimlə məşğul olurdu, eyni zamanda Telli xanım bizə nəinki müəllimlik edirdi, həm də bir ana kimi yanaşırdı. Belə hər zaman söyləmişəm, bugün də söyləyəcəm. Telli xanım o qızları bax belə qoruyurdu. Çünki onda aparcaz idi. Və bilirsiniz, düşünürdü ki, qızım bax, efirə çıxırsan, kimsə baxır, kimlərsə baxır, nəysə söz deyər, nəysə belə olar, nəysə elə olar. İstər Roza xanım olsun, istər Tamila xanım olsun, mən onlardan çox işdim. Eyni zamanda sizdən də. Yəni, o bizi bir qoruyucu insandı, bizi qoruyurdu. Mən bunu söyləmişəm, bugün də itiraf edirəm. Bax, bu saat da, belə deyək ki, yenə də aparıcılarla işləyirsiniz. Düzdürmü? Aparıcı olmaq istəyənlərlə işləyirsiniz. Bugünün aparıcısı və dünənin aparıcısı. O, diktorlar dərsinin son nümayəndələrindənəm, deyəm mən. Bugünün aparıcıları, o günün aparıcıları. Fərq nədədir? Nəsə deyim, əvvəla bizə müraciət edən 200 nəfərdən çox gənc vardı. Onların böyük əksəriyyəti oğlanlı, qızlı hamısı teleaparıcı olmaq istəyirlər. Niyə? Aydınlaşdıracağım sizə. Elə bilirlər ki, teleaparıcı olmaq çox asan bir şeydir. Ay, bəli, gəlib bəli. Bəzənib düzənib oturacaqlar. Düzdür, kamera düzdür. Qarşısında danışacaqlar, ağızlarına gələn nə olsa o söz işləyəcəklər. Tam doğru, tam doğru. 2-3 nəfər yığacaqlar ətraflarına və bunları təbliğ eləyəcəklər və s. Mən onlara başa salıram. Və hər bu yaxınlarda biz iclas imtihanlarımızı qutardıq, yəni qəbul imtihanı deyək də belə söhbətlərimizi qutardıq. Və hər dəfə deyəndə ki, mən aparıcı olmaq istəyirdim, deyirdim, haranı qutarırsan, məsələn, deyək ki, filan yeri. Deyirdim, yaxşı, bu elə təkcə mən yox, mənim iş yoldaşlarım da deyirdilər ki, sənə dövlət 5 il xərc çəkib, səni filan institutu qutarmağına yardımcı olub. Qutarmısan, niyə gedib öz sənətin üzrünə işləmirsən? Yox, mənim bura həvəsim var. Deyirəm, sənin həvəsin var nəyə? Populyar olmağa. Gün televiziyada çıxanı 2 gün, 3 gün, bir dənə bir, üzr istəyirəm ifadəmə görə, bir quş buraxdı, hamı deyəcək filan kəs, efirdə filan söz dedi, hamı bunu tanıqdı. Deyirəm, aparıcı olmaq üçün xəbər aparıcı sözdə olmaq istəyir kişinin oğlu ya qızı, xəbər aparıcı. Deyirəm, ən azı 15 il bu televiziyanın pləkənlərini qalxıb yemək lazımdır. Ən azı 15 il sən Azərbaycan dilinin qramatikasını və danışıqlığını öyrənməlisən, mədəniyyətini öyrənməlisən, efir mədəniyyətini öyrənməlisən. Əlfət mənim, yadınıza gəlirsə, mənim o efirə çıxdığım vaxtlarda da, məsələn, günün ekranını biz aparırdıq, sizin yaşınız çatmaz, bəlkə onlara baxmağa, günün ekranını aparırdıq. Vəfa yaxşı bilir. Sırığa qoymurdular biz qulağımıza taxmaq. Bayırmağımızın üzüyü yox idi. Nə danışırsınız? Bəzənək, düzənək, heç nə, adicə bir balaca qrim çəkirdilər ki, işıqla kontrast yaranmasın filan. Və salam, biz sakitcə belə oxuyurduq. Və geyim. Amma necə oxuyurduq? Geyim əvvələ qabaqda bizdə şırmamız olurdu o heç. İkincisi də lap oturanda da geyimimiz öz yerində. Və necə oxuyurduq? O xəbərləri necə təqdim eləyirdik? İnsanlar Azərbaycan dilini bizdən öyrənirdilər. Yəni, diktor efirdə bunu dedi, aparıcı efirdə bunu dedi. Amma indi dəxili yoxdur, aparıcılara baxın. Bəli, Telli xanım, siz o cür aparmadan tanınmadınız. İki sözdən bir xarici sözlərdən ildən sonra tapılıyar oldunuz, tanındınız da o vaxtdan. Amma indi, belə üzr istəyirəm, xəbər verilişini aparır, cavan xanımdır, cavan oğlandı ikisi aparır. Danışırlar, la, elə bir deyirsən, bu, öbürsünün çiğninə vurdu, nə bilim, bir cavab, elə bir kim bilir. Sərbəstlik gözəl şeydir, müasirlik gözəl şeydir, amma hər şeyin yeri var. Hər şeyində, başında bizim bir Azərbaycançılıq mentalitetimiz var.
millet kimi var olmaq istəyiriksə, biz hər kəsin çaldığı havaya oynamamalıyıq. Mən bunu şəxsi fikrim kimi izah edirəm və heç kəsə də öz fikrimi necə deyir, yeritmək istəmirəm. Amma mən düşünürəm ki, mənim millətimin, mənim xalqımın var olması üçün onun qoruyucuları ilk növbədə televiziya işçiləri olmalıdır. Doğru. Mətbuat işçiləri olmalıdır, müəllimləri olmalıdır, həkimləri olmalıdır. Biz balaca bir millətik. Baxın, millətlər içərisində bizim imzamız varsa, biz bugünümüzə borcluyuq. Bəli. Ali Baş Komandanımıza borcluyuq ki, o illər uzunu özü də püxtələşdi, bizi də püxtələşdirdi. Və biz millətin nə olduğunu, dövlətin nə olduğunu və ölkənin, vətən kimin dəyərini anladıq, nə olduğunu başa düşdük. Çünki o silahın qabağına gedən, erməninin qabağına gedən kimləri idi, 18, 20, 25 yaşında cavan uşaqlar. Çalışırdılar ki, gözləməsinlər ki, onlara kağız gələcək ki, bəli, sən çağırışsan gəl. Özləri gedirdilər, könüllü gedirdilər. Evdə ailələrini qoyub gedirdilər, cavan uşaqlarını, hamilə qadınlarını qoyub gedirdilər. Çünki millət artıq ayılmışdı, millət bezmişdi, millət artıq o təhqir eşitməkdən bezmişdi ki, sənin torpağın yenə erməninin işğalı altındadır. Erməni kimdir? Erməni əslində heç kimdir. Erməninin o İliyəsi olmasa, o qısqırdanlar olmasa, erməni heç kəsdə bizim üçün. Amma gördünüz, 44 günə biz 30 illik bir problemi həll elədik. Və o birliyi mən indi istəyirəm. O hamı ki, biri idi. Baxın, biz müharibə gedən günlərdə, hətta dekabrın 10-unda hərbi parad oldu deyəsən, dekabrın 10-undaydı. Həmin günü biz Qubatlının kəndinə yardım göndərdik. Və təsəvvürə gətirin ki, uşaqlar şəkillərinin zadını çəkdilər, göndərdilər ki, biz onları göndərdik. Yəni, insanlara bircə nə hay lazım idi. Binada da dedim ki, məsələn, binada deyirdi ki, biz gedirik əskərlərin görüşünə. Yorğan gətirən kim, palaz gətirən kim, nə bilim, mən yemək gətirən kim. İnanın, mən dedim ki, ilahi, bizim millət basılmaz. Bu ordu ilə bu cəmiyyət arasında, bu xalq arasında yaranan birlik və o siyasi rəhbərlik bizim qələbəmizi təmin elədi. Və bu cür bir ruh yüksəkliyi ilə də biz millətimizin kimliyini ortalığa qoymalıq. Yenə deyirəm, ola bilsin məndən inciyəcəklər, ola bilsin yenə deyəcəklər, teli sərt danışır. Amma mən düşünürəm ki, hər bir kişi, qoy biraz çılpaq deyim, hər bir kişi öz ailəsinə sahib çıxmağı bacarmalıdır. Hər bir qadın öz namusunu qorumağı bacarmalıdır. Mən namusumu özüm üçün qoruyuram, başqası üçün qorumuram. Tamam. Və hər bir qadının içində belə bir duyğu olmalıdır ki, mən namusumu özüm üçün qoruyuram. Gələcək nəsillər üçün qoruyuram, ailəm üçün qoruyuram, ilk növbədə də şəxsim üçün qoruyuram, özüm üçün qoruyuram. Bəli. Və biz, axı, niyə düşünməliyik ki, bəli, filan kəs deyək ki, Moskvada proqramlarda filan şey verir də biz niyə vermirik? Lazım deyil mənə Moskvanın proqramı, mənə lazım deyil öz proqramımız. Çünki mən Azərbaycanlıyam. Bildiniz necə? Bizdə böyük var, kiçik var. Elə bilirlər ki, elə asandır çox, çox asandır çıxdı, geyindi, oturdu, ağzına gələndi, danışdı, bizə aparıcılar var digər kanallarda, mənə yaraşmaz. Mən onun haqqını çəkim, adını da çəkim. Bəllidir onsuz. Ağzından danışır, hörrə tökülür bir el dilimizdə deyilən. Bilmirsən, sözü başlayır, kəlməni tamamlamır. Danışırlar, verdikləri musiqi nədir, oxunan nədir. Yəni, gəlin biraz özümüzə qayıdaq. Gəlin biraz Azərbaycanlı olaq, gəlin biraz millətimizin qədrini bilək. Mənim yadımdadır, Telli xanım birinci dəfə görəndə, bax, belə baxırdım ona, diqqətlə. Telli xanım. Yox, valla, mən demirəm ki, mən qüsursuzam. Mənim də 1000 dənə qüsurum var, mənim də 1000 dənə çatışmazlığım, çatışmaq cəhətim var. Amma mən millətimi sevirəm. Mən istəyirəm ki, mən öz dilimdə çox gözəl danışım, çox digər dilləri bilim, amma öz dilimi gözəl təbliğ edin. Digər dillərdə də, amma yox, çağırırsan, efrə çağırırsan, böyük bir vəzifə tutub, efrə çağırırsan, yar Rusiya, yar Azərbaycanlı. Valla, deyirəm, sən nətər işləyirsən orada, Azərbaycan idarəsində işləyirsən də, ən azından yazı pozum Azərbaycan dilində, düzdür. Sən niyə Azərbaycan dilini bilmirsən? Yox, bilirsiniz, belə mən Rus dilində qutarmışam məktəbi, deyirəm, onda get sənə Rusiya və yaxud da bir başqa məmləkət, sənə o dildə versin. Ən böyük bəla odur bu saat elə şeyə. Telli xanım, siz çox gözəl bir məqama toxundunuz, birliyimizdən danışdınız. İstər bu 44 gün müharibə günlərində də, istər ümumilikdə hələ pandemiya dövrünü yaşayırıq. Bu pandemiya dövründə də dəfələrlə studiyamızda qonaqlarımız oldu. Mən bir məqama toxunmaq istərdim. Əskərə məktub. Bəli, bax, Vəfa xanım, səhv etmirəm, siz elə səbəbkar da siz oldunuz. Biz olduq. Deməli, bizim cəmiyyətin 100 illiyi idi. Artıq biz 100 illiyimizi keçirə bilmədiyimiz üçün Respublika Qadınlar Cəmiyyətinin sədri Bahar xanıma yaxınlaşdım. Dedim, Bahar xanım, biz
Təbii ki, bu il yubileyimizi keçirə bilməyəcəyik. Belə bir təklifim var. 100 məktub, 100 sovqat. Salam əsgər, 100 məktub, 100 sovqat. O da çox belə məmurluqla bəyəndir. 100 məktub, 100 sovqat nəzərdə tutuldu, amma 500-ü keçdi. Amma bizə... Mini də keçə bilərdi. Keçə. Çünki, deyəsən, Asan xidmətində belə bir... Asan radionda belə bir... Hə, elədilər. Məsələn, bizim göndərdiyimiz o bağlamaların hamısının içində məktublar var idi. Özü müəllim, məktubları kim yazırdı? Uşaqlar. Uşaqlar. Hamısı ata-analarının telefonlarını qoymuşlar və əskərlər onlara məktub cavab yaza bilməsələr də telefonla zəng vururdular ki, mən filan kəsəm. Və biz onların sonra başqalarıyla görüşdürdüyü bəziləri. Telli xanım, biz də yazmışıq. Bizim televiziyada çalışanlar da yazmışıq. Mən özüm də yazmışam. Könül, mən onu deyirəm ki, Könül xanım, əzizim. Mən onu deyirəm ki, o vaxt xalqla ordu arasında elə bir sıx birlik var idi ki, ora su da sızmırdı. Və mən istəyirəm ki, bugün bizim dilimizin qorunması, mədəniyyətimizin qorunması, dinimizin qorunması sahəsində də bax, belə bir sıx birlik olsun. Bəli, bu çox vacibdir. Xanım, olmazmı ki, bax, siz elə bax, digər televiziyalarda da bununla bağlı bir məsələləri qaldırıb və özünüz də orada iştirak edə-edə bunları bir təbliğ edin. Çünki doğrudan da buna ehtiyacımız var. Çox yaxşı olar. Dilimizə artıq ingilis dilləri, dilimizə ingilis dili gəlir. Bəzən efirdə hello deyərək, yar Azərbaycan, yarı hello deyə salam verir. Bu yaxınlarda bir qonağımız vardı, türküydü. Dedi ki, sizin televiziyada İngiliscə də artıq danışdım. Mən belə çaşbaş qaldım, çünki mən özüm izləməmişdim ona görə. Və iki aparıcı ilə müğənin arasında olan dostluq münasibətində əvvəlcə Azərbaycanca salamlayır, sonra da hello deyə belə bir dəvət edir. Bəlkə də o şounu daha maraqlı etməyi düşünür, amma o düşünmür ki, onun dediyi hello Azərbaycandakı gənclərimizin digər insanlara salam verərkən Azərbaycan dilindən rahat şəkildə yansaması deməkdir. Mən eyni təklifi sizə də vermək istəyirəm. Mən təkəm, deyək ki, mənim hər hansı bir vəzifə tutmağım və yaxud hər hansı bir qurumun üzvü olmağım mənə ixtiyar vermir bəzikə də kiməsə o söz deyim. Amma siz analarla işləyirsiniz, qadınlarla işləyirsiniz. Sizin cəmiyyətin 100 minlərdən üzvü var. Siz bunu eləyə bilərsiniz. Bir ictimai təşkilat kimi. Çox yaxşı olar. Söz verirəm ki, bundan sonra ki... Bunu mütləq. Lazımsa mən də gəlim, könül də gəlim, eləyəyim buna. Çünki biz birbaşa analarla işləməliyik. Biz birbaşa qadınlarla. Çünki insanları tərbiyə edən kimlərdir? Qadınlardır. Biz onlara deməliyik ki, əzizim, sən uşağa Azərbaycan dilini öyrət ilk növbədə, Azərbaycan mədəniyyətini öyrət, Azərbaycanın varlığı nədəndən ibarətdir, onları öyrət, ondan sonra başqa bir dil bilsin də. Mən söz verirəm ki, növbəti layihəmizdə, yəni yəqin ki, bu yay aylarına düşəcək. İnşallah. Layihəmizdə mütləqdir ki, şuraya mən bununla bağlı, sizlə birgə bu məsələni... Mütləq lazımdır. Və bunu biz layihə şəkildə təqdim edəcəyik. Rayonlara gedək. Özə biz tək deyilik. Nə siz, nə mən, nə Könül xanım, nə də burada oturan digər iki dostumuz. Biz tək deyilik. Bizim kimi düşünən adamlar çoxdur. Onları da cəlb eləyək bu işə. Elə hamımız. Siz institutda, siz vəkilləriniz arasında ki, hamımız bu təbliğat işini aparaq ki, Azərbaycan dilini bərbat günə qoymaq lazım deyil. Kim hansı xarici ölkədə oxuyubsa, onun bir kəlməsini tutur, salır bizim cümlənin içində. Qardaş, bu nədir? Açırsan lüqəti İspan dilində. Bu elə ərəfə deməkmiş. Elə mən bunu ərəfə bilirəm. Gəlin, onu ərəfə yazaq da. Bəli. Hələ Sovetlər dönəmində, o dövrdə ki, o 70 il ki biz Sovetlər dönəmində yaşadıq, o dövrdə Ulu Öndər hakimiyyətdə olarkən, 1978-ci il, səhv etməmsə, 1978-ci ili Azərbaycan dilinin dövlət dili ilə olunması ilə bağlı konstitusiyaya bir qanun saldı. Yəni, Azərbaycan dilimizi, yəni, mən əvvəlsə elə demədim Sovet dövlətində. Dövlətin dili Azərbaycan dilidir. Həmin dövrdə ruslaşma bir dövrüydü. Hamı rus dilində danışırdı. Məktəblərin əksəriyyətdə rus dilində idi. Hətta küçədə belə bir-biri ilə salamlaşanda gözəl görünsün, kübar görünsün deyə rus dilində danışırdılar. Düzdür, indi biz demirik ki, rus dili pis dildir. Rus dili də gözəl dildir, ingilis dili də, ispan dili də, amma ki, Azərbaycan dili bizim ana dilimizdir. İndi çox təəssüf ki, rus dilini indi türk dilə əvəz edir. Bəli. Yenə türk dilinin, bilirsiniz, bizim köklərimiz eynidir, fərq eləməz, bir millətik. Biz bir millətik, iki dövlətik, bu artıq zənginlik çalar etibarilə biz fərqli ola bilərik. Amma onun dediklərini sən başa düşürsən, mənim dediklərimi başa düşür, düzdür mü? Yəni, bunu ortaya qoymayaq. Bu bizim üçün vacib deyil. Zamanla ola bilsin ki, ilə türkdəki ləhcə dəyişəcək. Başqa bir şey deyilir. Amma
bugün o xarici sözlerin Azərbaycan dilinə daxil olması çox təəssüf doğurur. Və deyə bilərlər ki, deyək ki, kompüterlərlə falanlarla bağlı tapa bilmirik. Tapın, dilçilik institutumuz var bizim, alimlərimiz var. Təzə bir söz yaradıblar indi deyəcəm. Mən son vaxtlar eşitməmişim. Yox, Telexanım, sizin sözün qüvvəti, özdə bunun indi dil bilmək məsələsi, təbii ki, çox dil bilirsən, o üstünlükdür, yaxşı şeydir. Ancaq bu problem deyil, yaxşı Azərbaycan dilini bilən, ixtisasım yaxşı bilən adamın baş problemi olmamalıdır şimdi. Çünki indi proqramlar var, bilirsiniz, bir istənilən şey, istənilən dilə düyməni bax, yuxarı çəkin kağıt səsləndirir, həm də tərcüm edir. Yəni bir saniyələr müddətində, hələ gələcəkdə mən informasiya texnologiyaları sahəsində mütəxəssisəmdir. Gələcəkdə proqnoz belədir. Yəni yaxın illərdə ola bilsin ki, insanın müəyyən bir hissəsinə, beyninə, başına GPS üçün bir aparat quraşdıracaqlar. Yəni elə bir düymə ilə döndü ingilis dilində başladı. Getdi Amerika gedirsən, ingilis dilində danışırsan. Bir düyməni sıxmaqla. Ya bu gün onun artıq translasiya gedir, bunun üzərində iş gedir. Bu yaxın müddətdə bu olacaq. İndi əl telefonlarda, smart telefonlarda o şeylər bir 10 il bundan qabaq deyəndə adama qəribə gəlirdi. Bu gün hamı üçün adi haldır. Bu ona görə də ana dilin biz qorumalıyıq, ana dil müqəddəsdir. Məsələn, biz atributları qorumaq, bax, deyirsiniz, bizim balalarımızı düzgün tərbiyə edəcək, çox gözəl gələcəklər olacaq. Mən indi bağçada, məsələn, mənim nəvəm 2 yaşındadır, bayrağı görən kimdir Azərbaycan. Azərbaycan sözündə də düzəmir belə. Yəni, o cür hisslər yazdı. Vətəni sevmək lazım, bayrağı sevmək lazım. Dili anan kimi sevməlisən. Bu dil sənə... Əlbəttə ki, hər şey ailədən gəlir. Əbəs yeri deyil ki, ana dili. Bəli, bəli. Əlbəttə, ailədən gəlir hamısı. Mən bir öz ailəmlə bağlı təbəzzükarlıq kimi çıxmasın. Könül xanım bilir, mən Rusiyada anadan olmuşam və 8 yaşıma kimi biz Rusiyada yaşamışıq. Amma tam o vaxtı, həmin dövrdə Rusiyanın müxtəlif şəhərlərində prokurorluq orqanlarında çalışırdı. Və əlbəttə ki, Ruslar şominist bir xalqdır. Onlar, hətta mənim doğum şəhadətnamədə, onlar oğlu sözün yazmağa imtina edirdilər. Yəni, bir tərəfdən onun üçün problem yaradı ki, Türkiyə adı qoyursan Arslan oğluva və digər tərəfdən də oğlu. Yəni, mənim həmin ərəfələrdə, yəni həmin illərdə, 80-ci illərdə, 70-ci illərdə Rusiyada anadan olmuş Azərbaycanların əksəriyyətində Oviç Yeviç yazılıb ata adında. Amma mən onunla fəxr edirəm ki, mənim atam ona nail oldu ki, mənim doğum şəhadətnaməmdə ata adım Eldar oğlu kimi qeyd olundu. Və biz rus dilində danışırdıq, çöldə, ondan sonra məktəbdə. Mən hər iki təhsilimi rus dilində bitirmişəm, amma ona baxmayaraq bizim evdə hər zaman valideynlərimiz, ailəmizin içində biz Azərbaycanla danışmışıq. Çünki, yəni, əlbəttə ki, hər şey ailədən başlayır. Yəni, kök ailədən başlayır. Yəni, insan öz övladını millətinə, xalqına, dilinə, hörmətlə böyütməyə bəsləməlidir. Onu borclu don eləmək. Əgər ailədən o gəlmirsə, insan onu qıraqdan götürə bilmir. Yəni, biz bəzən deyirik ki, misal üçün, televiziyada aparıcılar düzdür, onlarla təsir edir. Amma birinci növbədə anadır. Yəni, evdə tərbiyə eləyən, ata. İndi kim saat valideynlərə baxırsan, hamısı əlin telefonlarda, planşetlərdə uşaq qalıb, uşaqla məşğul olmalar. Amma əlbəttə ki, yenə deyirəm, mən öz aləmdən götürürəm, mən elə bir tərbiyə görmüşəm. Mən yenə deyirəm, hər iki təhsilimi Rusiyada və Ukraynada bitirmişəm, amma xarici dildə. Amma hər bir halda mənim hər zaman mən Azərbaycanlı kimi düşünmüşəm. Mənim fikirləşdiyim, yəni insanın danışdığından əlavə fikirləşdiyi dildə var. Mən Azərbaycan dilində fikirləşmişəm hər zaman və baxmayaraq ki, Rus tərbiyəsi görmüşəm, Rusiyada böyümüşəm, amma hər zaman mən bilmişəm ki, mən Azərbaycanlıyam, mən bir türkəm. Mən bir itiraf eləmək istəyəm. Mən Ukraynada təhsil almışam psixologiyamı, bir gün müəllim profesor dedi ki, siz bunu düzgün demirsiniz. Dedim ki, mən Azərbaycanca düşündüyüm üçün və Azərbaycanın mental dəyərlərini bildiyim üçün və Azərbaycan ideologiyası, psixologiyası sizdən tamamilə fərqlidir. Ona görə də mən sizdən öyrəndiyim elmi Azərbaycanlaşdıraraq tətbiq edəcəm. Çox güldü və mənə dedi ki, ikinci bir sual vermədi, heç hətta sualların arxasına. Mənə 100 yazdı, mən dedim ki, biri baxdım ki, bəlkə mən 10 görürəm onu. Dedi, ona görə ki, ən düzgün cavabı siz verirsiniz. Təbii ki, indi siz Ukrayna yaşayaraq Azərbaycanca düşündüyünüz üçün və valideynlərinizin sizə qoyduğu addan Azərbaycançılığı qoruduğunuz bəllidir burada. Mən bir etiraf eləmək istəyirəm. Qısa bir şey deyirəm, çox üzr istəyirəm.
Siz təsəvvür gətirin ki, bəzən gəlir kimsə, adını deyirəm, adın familiyan, kim, nəsə, hər hansı bir yerə, bir yerə müsahibə almağa gedirəm. Deyir ki, nə bilim, mən nə? Məsələn, deyirəm, ad düz yazılmayıb. Deyir, atamın adı belədir. Deyir, pasport da belə yazılıb. Deyirəm, pasportu yazan Sovet dövründə bizdə kim idi pasport stolda işləyən? Hamısı ermənilər, ruslar. Bəli, bəli, bəli. Deyirəm, o sənin atanın adını səhv yazıb, familiyanı səhv yazıb. Eləcə də qalır, düzəltmirlər də onu. Onlar qəsdəndir. Mən məsələn, mən nümunə deyim. Cənab, biz bir riyaziyyatçı bilirsiniz də, bir Abbas Qasımov böyük riyaziyyatçı olduğu şahid olsa. Deməli, o Moskva Dövlət Universitetində işləyəndə onun bizdə Qasımov, əgər elə Rusçada yazılanda Qasımovdur. Ancaq onun qərbində Qasımov. Qasımov. O yaz qoymamışdı yazımı. Yəni, insanın gərək daxilində milliliyi olsun, onun qeyrəti olsun. Elə şeylər var ki, o öz ana xəttim var. O xəttdən kənara çıxmaq olmaz. İllərlə oturuşan o qaydalar, qanun. Bəxtiyarın bir şeyi var. Mən bir tələbəlikdə siz yaxşı bilərsiniz, məzmunu sizə deyirəm. Özü danışırdı, bizdən tələb olanda görüşə gəlmişdir, ruhu şad olsun. Deyir ki, mən eşitdim ki, Amerikada insanın beynini dəyişirlər. Məni dərd götürdü ki, mən indi qocaldım, beynim işləmədi. Çobanın beynini gətirdi, qoydular, bu bəxtiyar oldu ya çoban oldu. Bir şeir yazıb, axırında deyir ki, ey həkim, gücünə inansan da sən, qırma təbiətin öz ahəncini. Yəni, düşünmək lazımdır. Axı, biz elə texnologiyalar nə qədər inkişaf eləsə də filan, adət, ənənlər, bir insanlıq var. O insanlıq etalondur. Riyaziyyatçılar deyir, aşağıdan da məhduddur, yuxarıdan da məhduddur. Yəni, aşağıdan da düşmək olmaz, yuxarıdan da həddini aşmaq olmaz. Bəli. Bunu hər kəs gözləməlidir. O evdə ailədən başlamalıdır, ta cəmiyyətin içərisinə göndərdiyi insanlara qədər bunu daim aşılamalıdır, daim qulağında. Tamamilə doğrudur. Mən bir etiraf eləmək istəyirəm. Mən böyüklərdən üzr istəyirəm. Mən iki övladım Azərbaycanda doğulmayıb da və onların atası da, ailə də rus dillidir. Biz, mən özüm də təhsilimdə bizdə rus dilinə üstünlük verilib, rus dili təmayili bitirmişəm. Uşaqlar da oradan gələndə, açığı deyim ki, biz oradan gələndə mən artıq qarşıma məqsəd qoymuşdum ki, mən daha qayıtmayacağım, çünki Zaurun məktəbə getmək vaxtı idi. Düşündüm, əgər o orada məktəbə gedəcəksə, artıq mən gərək 10 il orada qalam. Mən isə qala bilmirdim artıq. Və onların məktəbə getməsi ilə bağlı mən gəldim Azərbaycana. Azərbaycana da gələndə ki, onda düşünmürdüm ki, mən televiziyaya qayıdacam. Qətiyyən düşünmürdüm. Bu, uşaqları hazırlığa qoydum rus dilində. Birinci sinifə də rus dilində getdi, ikinci sinifə də rus dilində getdi. Artıq ikinci uşaq birinci sinifə daxil oldu. Amma bu il qarşıma məqsəd qoydum ki, dərs başlayanda mən onları mütləq şəkildə Azərbaycan bölməsinə keçirəcəm. Və Zaur 4-cü sinifdə oxuduqda, Fəridim də 2-ci sinifdə oxuduqda, onları mən keçirdim Azərbaycan bölməsinə. Nəyə görə? Hətta mənə dedilər ki, siz nahaq yerə elədiniz, dildi, qoyur. Deyirək, mən onlara dedim ki, birinci, məhz Azərbaycanda təhsil alsın deyə mən bura gəldim. Bu bir. İkinci, o 11-ci sinifi bitirəndə o burada ali məktəbə daxil olacaq. Əgər istəyirsə əlavə təhsil alsın, artıq onda o müəyyən yaşa çatacaq, onun seçimi olacaq. İstəyər gedir başqa ölkədə də təhsil alın. Nəyə ki, Rusiyada London Universitetinə girər, nə bilmək olar, həyatda hər şey ola bilər. Hansı ölkəyə gedər, hansı universitetə daxil olar, onun öz seçimidir. Onun əmisi, misal üçün, Bakıda da oxuyub, Fransada da oxuyub. İndi bu da bəlkə geni çəkdi, genində olan bir halda da ola bilər, gedər burada da oxuyar, xaricdə də oxuyar. Amma mənim üçün önəmlisi o idi ki, o Azərbaycan dilində düşünsün. Bu təmiz danışsın və düşünsün. Düşünsün ki, baxmayaraq artıq biz evdə Azərbaycan ilə çox danışdığımız üçün görürdüm ki, Azərbaycan dilinə çox meyillilik var. Və belə qərara gəldik ki, bir ailə olaraq belə qərara gəldik ki, qoyla Azərbaycan bölməsində oxusun. Şükür Allaha ki, artıq bu ildən onlar Azərbaycan çox bölməsində oxuyurlar. Mən indi ali məktəbdə işləyirəm, Telli xanım da bilir. Ümumiyyətlə, bu son vaxtda bəzən o dəb düşür, o dəbə kütləvi şəkildə gedirlər. İndi görürsən, ingilis dili qrup yaradırlar bir qrup. O ingilis dilində o qrupa dərs deyən müəllimlər ixtisasın heç 30% bilmir. Ancaq dil gedib bir kursda biraz dil öyrənib, üstə gəli çıxı anlayışlarını bilir. Bundan, axı o ixtisasçıdır, gərək ixtisasını yaxşı bilə o mütəxəssis. O Azərbaycan dilində oxumasa ixtisası dərin, dili sonra da öyrənə bilər.
Orada analoji sözler birbirine oxşar, istənilən kompüterdən də istifadə edilir, smart telefondan da və sonra da artıra bilər. Ancaq bünövrə Azərbaycanlı kimi Azərbaycan dilində qoyulmalıdır. Onda o dərinliklərə gedə bilir. Onsuz da bu dəqiqə texnologiyanın elə imkanları var. İstənilən dildə mənə sorğu göndərsinlər. Məsələn, mən ən xarici dildi zəif bilən özümü alim kimi sayıram. İstənilən sorğuya mən dərhal cavab verə bilirəm. Yəni onu da çünki mən öz ixtisasım üzərində çox işləmişəm. Amma həmin adamlar dil danışığı dilinə var öyrənməyə 6 ay, 2 ay, 3 ay dili öyrənənlər var. Danışıq dili mütəxəssis dili deyil. Bəli. Mütəxəssis dili o dərinliklərə girməlidir, bilməlidir, düşünməlidir, yaradıcı yanaşmalıdır. Adicə bir əsər oxuyursan, bir kitab oxuyursan, fikirləşirsən ki, bu belə yazıb, sənə təsir fikirləşirsən, mən olsaydım bunu necə yazardım, mən olsaydım bunu necə düşünərdim, o tamam ayrı, ona dilə yaradıcı. Mən sizinlə razıyam, mən istərdim televiziya tamaşaçılarının da nəzərinə çatdırım, düzdür, Telli xanım belə deyək də bu mövzu ilə bağlı başladı danışmağa, Azərbaycan dili ilə bağlı başladı danışmaq. Biz əleyhinə deyilik. Mən öz payıma deyirəm ki, biz əleyhinə deyilik ki, digər dilləri uşaqlarımız öyrənməsin. Qoy öyrənsinlər. İnsan nə qədər dil bilirsə, amma insan nə qədər dil bilirsə, o qədər insan da deyilir. Bəli, yəni, bəli, bəli. Müxtəlif millətlərin... Amma ən önəmlisi odur ki, dilimizdə deyirik ki, ana dili, ana dili, anamızın bizə verdiyi dili biz gözəl bilməliyik. Bu tək aparıcılara aid deyil, evdar xanımlara da aiddir. Hər bir sahədə çalışan vətəndaşlar, ana dilinizə hörmətlə yanaşın, onu sevin, onun incəliklərini öyrənin. İnanın ki, ondan gözəl şey ola bilməz. Öz dilimi gözəl bildikdən sonra Vəfa xanım, mənə elə gəlir ki, digər dilləri də öyrənmək çox asan olacaq. Məsələn, çünki mən Ukrayn dilində də biraz danışa bilərəm, bir balaca. Mən də məcburən öyrəndim bir balaca. Bir də görürsən, şey, paylaşım edirlər hər hansı bir, nə bilim, mətbəx filan oyan. Ay Allah, dilin evini yıxırlar, gəh Rusça danışır, gəh Azərbaycanca danışır, gəh nə bilim, mən Azərbaycanca danışsan, Azərbaycanca danış, Rusça danışsan, Rusça danış. O dildən də yarım çıxdı, bu dildən də yarım çıxdı yazıq. Ortada da bir şey yoxdur. 2022-ci ildəyik biz. Birinci həftəmizdir, üz-üzə verilişin birinci həftəsidir. 2022-ci ildən nə gözləyirsiniz? Bax, Arslan, siz bir vəkil olaraq 2022-ci ildən nə gözləyirsiniz? Böyük ümidlərim var 2022-ci ilə. Həqiqətən, mən hesab edirəm ki, gözəl bir il olacaq. Bildiyimiz kimi, 2022-ci ili Cənab Prezidentin müvafiq sərəncamı ilə Şuşa ilidir. Bəli, Şuşa bəli. Qismində mən belə başa düşürəm ki, bütün Qarabağ zənn edilir və mən inkişafını görürəm Qarabağımızın, bütövlükdə Azərbaycanımızın. Arzum, istəyim o olar ki, o torpaqları gedim ziyarət edeyim. Mənim mən atam da bilirsiniz ki, 1-ci Qarabağ müharibəsinin iştirakçısıdır və çox evdə danışıb oradakı hadisələrdən 1-ci Qarabağ müharibəsindən və s. O da istər-istəməz mənə də hukuk uşaqlığımdan. Sirayət edir. Yəni, həqiqətən... Onu da söyləyim ki, Arslan könüllülərdən idi. O televiziyada idi, verilişdə idi, biz veriliş bitəndən sonra... Təəssüf ki, yaşımla bağlı... Bəli, gedib könüllü bağlı, də yazıldı, biz bir yerdə getmişdi, yadımda. Bəli, yaşımla da bağlı təəssüflər, həm də mən sərhəd qoşunlarına xidmət edirdim, amma daha çox orada çağırışçılar arasında Milli Ordunun sırasında olan gənclərə çağırdılar. Həm yaşımla bağlı məhdudiyyət 35 yaşa qədər idi, təəssüflər olsun. Amma böyük ümidlərim var, həqiqətən mən inşallah arzularımdan biri odur ki, Şuşa qalasında bir şəkil çəkdirim Telli xanımla sizlərlə. Oralı o müqəddəs torpaqları ziyarət edeyim. Mənə də nəsib olsun gedim oranı qucaqlayım öpüm. Amin, hamımıza, hamımıza. Yəni fərqi yoxdur. Biz mən qeyd etdiyim kimi, yəni həqiqətən o 44 günlük müharibə bizi hər birimizi cəmləşdirdi. Biz hamımız Qarabağlı olduq və sağ olsun bizim ordumuz, sağ olsun bizim Ali Baş Komandanımız ki, bizim o damğanı üstümüzdən götürdü. Bizə yaraşmayan damğa var idi millətimizin üstündə. Biz məğlub xalq olmamışıq heç vaxt. Və şükürlər olsun ki, 44 gün hər şeyi öz yerinə qoydu. Biz sübut elədik ki, Azərbaycan xalqı kimlərdir, Azərbaycan türkü kimdir, biz onu sübut elədik. İndi xırda problemimiz qalıb. İnşallah ki, növbəti dəfə biz həsrətlə baxmayacaq Xankəndinə. Biz Xankəndindən də şəkil çəkdirib paylaşacağıq inşallah. Yəni, möhkəm olmalıyıq, bir olmalıyıq. Biz hər birimiz, yəni işlədiyimiz peşədən asılı olmayaraq, yəni fəaliyyət göstərdiyimiz işdən asılı olmayaraq biz bir olmalıyıq və hər zaman çalışdığımız bir
məqsəd olmalıdır Azərbaycanın inkişafı, Azərbaycanın çiçəklənməsi. Siz bir məqamı qeyd elədiniz, mən sadəcə sözünüzü kəsmək istəmədim. Ulu Öndər hələ Sovet hökuməti dövründə o təsadüfi olmab, onun attığı addımlar. Siz təsəvvürsə gətirin, hörmətli professorumuz da təsdiqləyər. Azərbaycan coğrafiyasının Bakı Dövlət Universitetində tədris olunması ilə bağlı xüsusi bir tapşırıq vermişdi. O dövrdə bilirsiniz, yalnız SSR-i xəritələr öyrənilirdi, SSR-i sənədləri. Amma Ulu Öndərimizin göstərişinə əsasən, bunu ziyalı adamlar, həmin dövrün ziyalı adamları çox gözəl bilir. Yəni, onun göstərişinə əsasən ayrılıca Azərbaycan dövlətinin coğrafiyasında, Azərbaycan SSR-in coğrafiyasında tədris olunmasına nail olmuşdur. Aslında, yəni, bu uzaq görənləyin... Ki, o ikinci hakimiyyətə də gələndə xarici ölkələrə səfər edərkən özü ilə xəritələr aparardı. Və o xəritələri də verərdi. Yəni, bu insanın, dahi insanın uzaq görənliyidir. Yəni, siz təsəvvürcə gətirin ki, hələ uzaq 1970-ci illərdə, artıq 60-cı illərdə bunun göstərişinə əsasən bunlar olmuşdur. Bu nə? Azərbaycan vətəndaşları öz doğma dilini, öz məmləkətini sevməlidirlər. Yəni, heç də təsadüf olmadı ki, yəni illər sonra biz müstəqil olduq. Allah onun yolunda keçən şəhidlərimizə rəhmət eləsin. Həqiqətən Azərbaycan bugünkü gün müstəqil bir dövlətdir və biz hər birimiz fəxirlə, qürurla cibimizdə Azərbaycan Respublikasının vətəndaşı şəxsiyyət vəsiqəsini daşırıq. Millətindən fərqli olmayalaq. Rəzgisi də, talışı da, hamısı bizim millətimizdir. Biz hər birimiz bu vətəni sevirik, hər birimiz bu vətənin vətəndaşlarıyıq. Ümidlərimə gəldikdə isə əlbəttə ki, yəni mən Azərbaycanı daha da inkişaf edən, daha da zirvələrdə, yəni biz həqiqətən dünyanın ən yaxşı ölkəsiyik. Mən buna heç şübhə eləmirəm. İnşallah da ki, 2022-ci il necə 2020-ci il uğurlu oldu bizim üçün, 2021 uğurlu oldu bizim üçün, 2022 də elə olacaq. Yəni, yalnız davam edən inkişaf, davam edən irəlidəki böyük qələbələr bizim olsun, bizim xalqımızın olsun. Bəli, bugün Azərbaycan dünyanın diqqət mərkəzində olan bir dövlətdir. Profesor, tələbələriniz, belə deyək, 2022-ci ildə tələbə adını qazanan gənclər. Gəlin, onlardan da danışaq. Sağ olun, Şönü xanım, yerində duysun bu dəhəqə qazananlar da var, yəni təzə universitet həyatına qədəm qoyanlar var. Bu günləri, bilirsiniz, qış sesiyasının imtihanları gedir, dünəndən başlayıblər. Yəni bizim elə bil ki, məhsul yığımı deyir də belə, biz elə bilir. Biz bilik savad tələbələr vermişik, indi yoxlayırıq, baxaq ki, bunlar nə qədər mənimsəyiblər, nə qədər götürür. Çox qızğın sesiya gedir, buna da bütün universitetin rəhbəri, müəllimlər səfərbər olubdur. Hamı bu işə, bu pandemiyaya görə əvvəllər bir binada imtihanları keçirdi. İndi seyrəlik olsun deyə digər korpuslarımızda da bu imtihanları keçiririk. Tələbələr inanın ki, bu bir il pandemiya dövründə xeyli passiv olmuşdu. Özləri də elementar suallar verirsən, baxmayaraq yüksək qiymətlər alıblar. Ancaq elementar suallar görürsən, həmin sahə çox zəifdirlər. İndi təzədən qayıdırlar, onları da öyrənirlər. Bu günləri bizim tələbələrimiz çox yüksək intellektə malik olan tələbələrdir. Əfsus ki, təhsil sahəsində bu gender bərabərli dilləri, bu kişi müəllimlərin sayının azalması bu təhsilə çox mənfi təsir göstərir. Həddindən artıq. İnanın ki, həm tərbiyədə böyük əhəmiyyəti var. Bərabər olanda həm balans olurdu, həm bir-birinə diqqət olurdu, bir nizam tərəzi gözlənilir. Amma artıq qızlar çoxdur. Məsələn, fundamental elmlərdə qızların o qədər də təfəkkürü kamil olmur ki, o fundamental elmlərin dərinliyinə girsin. Bu faktdır, praktikadan mən sizə deyirəm. Ancaq bu günləri bütövlükdə, orta məktəbdə, ali məktəbdə artıq o səviyyə düşür. Ali məktəbdə də kişi müəllimlərin sayı kəskin şəkildə azalır. Ən çox ziyan vurur. Ancaq gənclərimiz təhsilə, elmə maraqlıdırlar. Çoxluqdan mən söhbət gedir. Çoxluq o qədər çalışırlar. Bəzən elə olur ki, tapşırıq verirsən, sənin verdiyin tapşırıqdan da artıq o gedib, axtarıb, eləyib ortalığa çıxar. Bu, bizi çox sevindirir. Ancaq mən elə bilirəm ki, bu gender prinsipində pozulmadır, bu da müvəqqəti hal olacaq. Yəni, zaman gələcək,
o bərabərlik gözlənəcək. O da müəllimin nüfuzunun qalxmasından asılı olacaq. Buna biraz gərək səbirli olaq. Biraz millətimiz səbirli olsun. Elə şeylər və xırda məsələləri böyüdüb problem eləmək lazımdır. Mənim düşündüyümə görə. Onsuz çətinliklər hər sahədə olur da, dəfədə olur. Ancaq biz səbirsizlik eləsək, başqa-başqa xulyalara düşsə millətimiz o əsaslı qoyduğumuz o ana xət var ki, biz hədəfə çatmaq istəyir. O hədəfə çatmaqda gerilərik. Mən belə düşünürəm. Ona görə bu günləri biz birinci növbədə gənclərlə möhkəm işləməliyik. Onların beynin elə doldurmalıyıq ki, onları bir addım o irəliyə gedən ölkəmizin başçısının qoyduğu o xətdən kənara addım atmasınlar. Bu günləri hamı sosial şəbəkələrdə varıq da, bunu istəsək də, istəməsək də, gənclər də olur, daim əllərində telefon, orada zərərli vərdişlər də var. Yəni, bizim xalqımıza, millətimizə, dövlətimizə əks olan informasiyalar da var. O informasiyalardan baxmasınlar. Biz onları o qədər təlimatlandıraq ki, qulaq asmasınlar o informasiyaları. Onlar zərərlidir. Yəni, onun qabağı düşünsünlər. Əgər dövlət 10 il qabağı perspektivdə görürsə, o dövlətin gələcəyi ən azı 10 il. Bax, bayaq Aslan müəllim çox gözəl dedi, mən də tələb olan vaxtda o illərdə, məsələn, Ulu Öndər təzə hakimiyyətə gəlmişdi. İnaqarodna deyirlər, Telli xanım da yadına gələr. Seçilən gəncləri ayrı-ayrı o vaxtki SSR-nin universitetlərin. Onların çoxu bu günləri Azərbaycana xidmət edir. Aparıcı universitetlərin elm ocaqlarının rəhbərləridir. Bunun yəni, bunu öndə görün, 30 il, 40 il qabağı görməklə elədi. Bu gündə o ənənələri çalışırlar yerinə yetirir. Bax, indi təkcə keçmiş SSR-nin deyil, dünyanın qabalcıl universitetlərində bizim tələbələrimiz oxuyurlar. Bir ildən, iki ildən sonra. Harvard Universitetində oxuyan tələbələrimiz var. Bizim universitetin müqaviləsi var. Məsələn, Oxford Universiteti ilə bərabər kadr hazır edirlər. Yəni, diplomların bərabər tanınması məsələləri var. Digər, az sayda olun, əlbəttə o tələbələr bizə lazımdır, o gənclər bizə lazımdır. Həm təcrübə mələr, həm də dünyada yenilikləri tez qavramaq. Bugün əsr texnologiya əsridir. Hansı ölkə texnologiyada irəli gedirsə, o ölkə liderdir, təbii ki. Görürsünüz, bir neçə illər qabaq Çinin, məsələn, vəziyyətini, iqtisadiyyatını ilə müqayisə eləyin indini. Çünki onlar texnologiyanı, indi bu dəqiqə proqramlaşdırma ilə Hindistanda məşğul olur. Hindistan bir söz çazır. Proqramlaşdırmada bizdən mən şirkətlər tanıyıram. Buradan onlayn işlədirlər, orada Hindistanda gəncləri proqramlaşdırmaya məşğul olurlar, yaşayırlar. Yəni, bu gün texnologiyada biz müharibədə necə qalib gəldi? Əsasən, o dronların, o proqramların hesabına qalib gələ bildi. Çünki ağıl bundadır. Türkiyənin də çox sevindirir bizim, misal üçün, onların bayraqları, onların texnologiyada irəli getməsi nə qədər dünyada Türkiyənin nüfuzunu qaldırıbdır. Azərbaycanın bu müharibədə həm o proqramların qurulmasında bizim hərbi akademiyalarda elə dərs keçirlər, elə hazırlar, praktik hazırlar gedirlər. Heç dünyanın heç bir ölkəsi onun xəbəri belə yoxdur. Hələ bizim aşkar müharibədə tətbiq etdiyimiz metodları aşkar olur, indi öyrənirlər, tədris eləyirlər. Ancaq bunların hələ gizli görünməyən elə məsələlər var. Bəli, biz riyaziyyatda belə bir şey var, deyir, əks qoyma məsələsində. Yəni, biz aşkar olan şeyləri deyirik, o bilər öyrənirlər, ancaq o öyrəndiklərini biz əks həmlələr hazırlamalıq, əks onu məhv edir. Necə dünya ölkələri proqram qurur, sonra da virus proqramı buraxır, onu məhv eləsin. Onu özləri də ləğv eləyən proqramlar yaradırlar. Yəni, daim biz ayıq olmalıyıq, daim düşünməliyik ki, necə eləyək ki, ölkəmiz, millətimiz, dövlətimiz irəlidə olsun, liderlər qrupunda olsun. Biz bunun üzərində hesab edirəm ki, işimizi qursaq, 2021-ci ildə, 22-ci ildə, 23-cü ildə ard-arda bir-birindən gözəl həndəsə silsilə ilə bizim həyat səviyyəmizi artacaq inşallah. İnşallah, inşallah. Vəfa xanım, Respublika Qadınlar Cəmiyyətinin sədr müavinisiniz. Azərbaycan qadını. Azərbaycan qadını kimdir? Azərbaycan qadını anadır. Azərbaycan qadını ictimai xadimdir. Azərbaycan qadını dünyaya insan gətirən bir şəxsdir. Azərbaycan qadını evdar xanımda evdə istilik yaradan bir insandır. Azərbaycan qadını gözəl bir xanımdır. Azərbaycan qadını əskər anasıdır. Azərbaycan qadını qürurla
demək istərdim, şəhid anasıdır. Azərbaycan qadını başını dik tutan bir xanımdır. Azərbaycan qadını, gəlin, bu barədə də danışaq. Azərbaycan qadını məhz bugün, bax, bu studiyadan Azərbaycan dilini, ana dilini daha mükəmməl öyrənməyə çağıran Telli xanımdır. Azərbaycan qadını bugünlərim televiziyadan, efir arxasından insanları səsləyib, ana dilinizi gözəl öyrənin deyən Könül xanımdır. Ümumiyyətlə, mənim üçün Azərbaycan qadını elə Azərbaycan qadını. Çünki Azərbaycan qadını dünyada heç bir qadınla müqayisə oluna bilməz. Mən bunu bu yaxında bir yaxda qeyd etdim. Avstriyadan bizə təlim keçirdilər və biz onlara verdiyimiz sualların cavabından belə gördük ki, doğrudan da Azərbaycan qadını bugün Azərbaycanda aparıcı qol olan, Azərbaycanda aparıcı qüvvə olan Azərbaycan qadınlardır. Mən hərdən deyirəm ki, bugünlərim Azərbaycanda qadın ordusu daha aktivdir, fəaldır. Azərbaycan qadını bugün sərhəddə gözünü yummadan getməyi bacarandır. Bugünlərim bizim Salatın Əskərovamız var, bugün bizim ARS-dən var tibb bacımız. Gözünü yummadan cəfə bölgəsinə gidib, əskərlərimizlə çiyin-çiyinə çalışan və o cümlədən arxa cəfədə, ön cəfədə olan əskərlərin analarına, ailələrinə yardım edən Azərbaycan qadınları var. Və mən düşünürəm ki, bütövlükdə Azərbaycan qadını, Azərbaycan məfkurəsi ilə Azərbaycan qadının özüdür. Həm keçmişində, həm bugünündə və bizim də təşkilatımız qadın təşkilatı olduğuna görə düşünürəm ki, 2022-ci il bizim qadınlar üçün çox uğurlu olacaq və biz nəhayət yubileyimizi keçirə biləcəyik. Nəhayət keçirə biləcəyik və mən buradan söz verdim ki, 2022-ci ildə layihə işləyəcək. Həmin layihədə Azərbaycan dilini qadınlarımız ünvanlarına mükəmməl öyrətməsi ilə bağlı və o layihədə Telli xanım artıq yer aldı. Siz də zaman tapsanız bizim dəstəyə qoşularsınız komandamıza və biz regionlara inşallah regionlarda bu təlimi keçəcəyik və mən buradan söz verdim. Düşünürəm ki, bu 100% olacaq və 22-ci ildə özümü nənə görmək istəyirəm. Bu mənim ən böyük arzumdur. Düşünürəm ki, nənə olacağım. 22-ci ildə illərlə də xəyal etdiyim arzusuma çatmaq üzrə olduğum NLP təlimlərini keçməkdir. Və mən Azərbaycanda xüsusən də qadınlara, gənclərə NLP master klas keçəcəm. Niyə? Ustad dərsləri. Keçəcəm niyə? Çünki NLP, neurolinguistik proqram insanlarda şuur altının yönəldilməsi və insan özünü necə görürsə, o cür görmək üçün özünü yönəldə bilər. Və mən bu ustad dərslərini keçməyə hazırlaşıram 2022-ci ildə inşallah, maydan sonra. Və 2022-ci il uğurlu olacaqdır və İstəyəndiniz 2022-ci ildə Ağdamda bir ev tikəsiniz. Əslində, mən cənab prezident nə zaman Ağdamda daş üstə qoyun deyərsə, mən o zaman dövlətdən heç bir dəstək almadan buradakı evimi satıb orada ev tikməyi planlaşdırmışam. Məndən çox evlatlarım istəyir bunu və düşünürəm ki, inşallah bunlar da baş verəcəkdir. Və mən o evimdə məmuniyyətlə sizləri qonaq edərdim. Ağdam çox gözəldir. Niyə də yox, gələcəyi, niyə də yox. Telli xanım, jurnalistlər, açığı deyim, bu müharibə dövründə çox gözəl işlədilər. Şəhid jurnalistlərimiz də oldu. Allah onları qəni-qəni rəhmət eləsin. Dayanmadan işlədilər. Düzdür, hər bir sahədə belə deyə, çatışmamazlıq var, çətinliklərimiz var. Amma müharibə, siz də qeyd etdiniz, biz də dəfələrlə qeyd etmişik ki, müharibəni sevən bir millət deyilik. Amma müharibə bizim birliyimizi bütün dünyaya göstərdi. Ordu birliyimizi, dövlətlə birgə olmağımızı, müxalifətlə iqtidarın birliyini, sənətini sevən və həmin anda, belə deyək, bəzi insanlar vardı ki, öz sənətindən belə uzaqlaşmışdı. Fərqi yoxdur müxtəlif sahələr üzrə. Onlar da elə bil ki, öz sahələrinə qayıdıb həmkarlarına qoşulurdular ki, nə isə edək. Bu müharibə bizə birliyi göstərdi. Jurnalistlərimizin də əməyi böyük oldu.
Fərqi yoxdur. Düzdür, öndə döyüş meydanında olan jurnalistlərimiz oldu. Allah onlara can sağlığı versin. Dünyadan köçənləri Allah rəhmət eləsin. Eyni zamanda döyüşdə olmayan, kameranın qarşısında olan bizim jurnalistlərimiz oldu. Studiyalarda hansılar ki dəqiqə bə dəqiqə hər şeyi izləyirdik və bunu efirdə söylüyürdük. Bunun həyəcanını da yaşayırdıq. Onlardan belə biri ilə Dünya Televiziyasında çalışan bizim həmkarlarımızdır. İçimə qarışan. Biz hamımız öz birliyimizi bütün dünyaya göstərdik. Jurnalistlərimiz 2022-ci ildə Telli Pənah qızının bir mənzərəsinə baxaq. Mən sizin söhbətinizin sonuna qayıtmaq istəyirəm. Təkcə Azərbaycan telemekanında yox, mənə elə gəlir ki, həm də Türkiyənin telemekanında 44 günlük müharibənin güzgüsü olan yüzlərlə telekanal var idi. Bəli. Və siz təsəvvürə gətirin ki, biz AzTV olaraq və o cümlədən də elə siz də, digər kanallarda bütün gecəni ancaq və ancaq efirdə idik. Hətta saat 4-də canlı efirə çıxan insanlarımız bizim var idi. Yəni, bizim də silahımız söz idi. Bizim də düşmənə atılan topumuz, tüfəngimiz ancaq söz idi və ön cəhbədə olanlara dəstək verməyimiz idi. Bu prosesi hər an davam etdirmək lazımdır. Təkcə müharibə başladı deyə, müharibə bitdi deyə o aralıqda biz bir-birimizə dəstək olduq, bir-birimizə qucaq açdıq. Yox, xalq olaraq, millət olaraq yenə təkrar edirəm ki, birliyimizi qorumalıyıq, birgəliyimizi qorumalıyıq və düşünürəm ki, gələcək üçün bizim ən böyük strateji məqsədlərimizdən biri budur ki, biz Qarabağı yenidən abad görək, bizim Naxçıvanla və Qərbə Azərbaycanla bağlanan yollarımız nəhayət ki, açılsın. Çünki bu həm iqtisadi cəhətdən, həm siyasi cəhətdən, həm mənəvi cəhətdən bizim bütövlüyümüzə gətirib çıxaracaq. Və Azərbaycanın mənəviyyatını, Azərbaycanlının mədəniyyətini, Azərbaycanın mətbəxini bütün dünyada təbliğ eləmək hüququnu özümüzə qaytaraq. Çünki bilirsiniz, bizim mətbəximizə yiyə dururlar, musiqimizə yiyə dururlar, gün sabah yazıçılarımızın əsərlərində yiyə duracaqlar o həyatsızlar, tariximizə yiyə dururlar və bu tarixi araşdırmaq, bu mədəniyyəti araşdırmaq, bu ədəbiyyatı daha geniş yaymaq üçün bizə dil öyrənən və dil bilən insanlarımız da lazımdır. Təbii ki, bunlar var, xarici ölkələrdə yaşayanlar, çoxlu bizim soydaşlarımız var. Mən indi, bilmirəm indi sizin televiziya vasitəsilə onlara müraciət eləsəm, kimsə mənə qulaq asar, kimsə mənə dinləyər. Mən çox arzu eləyərdim ki, xaricdə yaşayan bizim azərbaycanlılarımız, diaspora nümayəndələrimiz mütləq və mütləq təbliğat işlərini gücləndirsinlər. Baxın, xaricdə yaşayan bizim çoxlu istedadlı insanlarımız var, rəssamlarımız var, həkimlərimiz var, hətta yaşadıqları ölkədə işləsələr belə Azərbaycanı unutmayan və o dildə danışmağa cəhd eləyən emigrantlarımız var, emigrantlarımızın övladları var. Biz onlarla sıx əlaqə saxlamalıyıq və bu əlaqənin, bu birliyin, bu münasibətin də bir yolu var. O da bizim ürəyimizdən keçən yoldur. Biz dilimizi, mədəniyyətimizi, ədəbiyyatımızı sevsək, bütün bunların hamısına nail olacaq. Baxın, o mənfur düşmənlərimiz Yerevandan bir adam köçür Kaliforniya. O Kaliforniya çatmamış, artıq oradakı o diaspora bilir ki, bir dənə hrant gələcək bura. Hrantın ailəsi 5 nəfərdir, belədir uşaqlarının yaşı və ilaxır və s. Və bütün Kaliforniyadakı erməni cəmiyyətləri yığışırlar, ona ev alırlar, onu işlə təbliğ təmin edirlər, ona dil öyrədirlər və ilaxır və s. Və bunu öz qanatlarının altına alırlar. Mən çox istəyirəm ki, bizim xarici ölkələrdə yaşayan bizim soydaşlarımız bu cür Azərbaycana və oradakı azərbaycanlara bir-birlərinə münasibət bildirsinlər, bir-birlərindən əlaqə saxlasınlar. Məsələn, mənim yadıma gəlir, 2-3 ay bundan qabaq, mənim qohumlarımdan birinin həyat yoldaşının bacısı Danimarkada yaşayır, Danimarkada evlənib, onun həyat yoldaşı Cənubi Azərbaycanlıdır. Özü çox gözəl danışır, 2 oğlu var, maşallah, boylar, puxunlar, özə bilirsiniz, o şimal adamları çox hündür filan olurlar. Uşaq Azərbaycanca danışa bilmir, dəli oldum. Deyirəm, niyə bunları öyrətmirsən öz dilimizdə? Mən danışam, buna tərcümə eləyir. O da deyir, düz deyir də, sən gələk mənə dili öyrədəydin. Bax, belə problemlərin üzləşməyək. Çünki bayaqları qardaşımız Arslan bəy onu xatırlatdı ki, Heydər Əliyev Azərbaycan haqqında belə sözlər deyir. Amma mən başqa bir fikri yadıma düşür ki, Azərbaycan dili deyir, o qədər gözəl dildi, o qədər lətif dildi, incə dildi, musiqili dildi ki, ondan danışmaq adama ləzzət verir. Yəni, o da onun kəlamıdır. Yəni, biz bu dilimizi xaricdə də
geniş arealda təbliğ eləməliyik. Təkcə burada Azərbaycanda öz uşaqlarımızı öyrətməklə yox, həm də xaricdə yaşayan soydaşlarımız dili bilməklə yanaşı bir Azərbaycan toxumu əkəcəklər ürəklərinə, bir Azərbaycançılıq ideyası olacaq ürəklərində ki, düşmənlə üz-üzə gələndə tariximizi bilirlər, mədəniyyətimizi bilirlər, mətbəximizi bilirlər, alimlərimizi tanıyırlar, yazıçılarımızı tanıyırlar, şairlərimizi tanıyırlar. Heç olmasa onlar haqqında məlumat versinlər ki, biz qədim tarixə malik bir ölkəyik. Biz dünən yaranmamışıq, biz bura köçüb gəlməmişik. Biz buranın yerli, köklü, köməcli, necə deyərlər, vətəndaşlarıyıq, əhalisiyik. Və bu mənada düşünürəm ki, 2022-ci ildən başlanan o yüksəliş təkcə torpaqlarımızın işğalı və bərpasının işğalın aradan qaldırılıb bərpa olunması ilə tamamlanmayacaq, həm də orada yeni bir nəsil yetişəcək. O nəsil ki, doğrudan da Azərbaycanı sevən, Azərbaycanın gələcəyini düşünən, Azərbaycanı bundan sonra da əsrlər boyu yaşatmağa layiq olan və onu bacaran insanlar yetişəcək. Və mən çox arzu edirəm ki, bugün 22-ci ildə bizim dərs öyrətdiyimiz, bizim hazırladığımız o jurnalistlərdə, operatorlarda, işıqçılarda, müxtəlif peşə sahibləri olacaq bizim televiziya ilə bağlı olan o akademiyamızın müdavimləri arasında və onlar da Şuşada işləsinlər. Şuşadakı televiziyanın o, necə deyim, efrə getməsi bərpa olunsun, o daxı var idi bir vaxtlar bizə. Şeydi, Xan kəndindəki televiziyada işləsinlər. Hər halda bizim yetişdirdiyimiz insanların, mənə elə gəlir ki, içində bir Azərbaycan sevgisi var. Bu sevgini Allah bizə çox görməz. Telli xanım, işğaldan azad olunmuş ərazilərə getdinizmi? Mən yox, hələ getməmişəm. Hələ getməmişəm. Mən də hələ getməmişəm. Yox, mən... Vəfa xanım bizim içərimizdə, o günü siz olmamışsınız. Əslində... Mən olmuşam. Siz olmuşsunuz. Mən yardım apardım müharibədən bir gün qabağa qədər qoyam, amma tam getməmişəm bu da. Xocavəndə qədər getmişəm. Demək bizim içərimizdə Zəfər yolu ilə Şuşaya getmək xəyala 1000 dəfə getmişəm, 1000 dəfə oraları gəzmişəm. Amma sadəcə indi oralara mən o ləzzətdən baxa bilməyəcəm. Mən onun yaşıllığını görmək istəyirəm. Sizin gözünüzlə baxdım, sizin çəkdiyiniz materialları gördüm, yüzlərlə bu cür materiallara baxmışam və ürəyimdə belə bir ağrı var, belə bir his var ki, kaş gedim mən oradakı o çiçəkləri görüm, özüm özlərim, əlimlə xarı bülbülü dərim. İnşallah. Güzel. Bu yaxınlarda düşdü elə bir fürsət, mən sadəcə bir sağlamlığım icazə vermədi, mən gedə bilmədim ora. Amma düşünürəm ki, inşallah üzü bahara bir yerdə biz gedəcəyik. İnşallah. Hamınızın arzusudur. Demək, bizim içərimizdə bəxti gətirən Vəfa xanım sizsiz də. Vəfa xanım bizə bələdçilik eləyər, 5 nəfər aparar ora. İnşallah. Niyə də yox, niyə də yox. Gedərik, düzdürmü? Məmuniyyətlə. Uşaqdan gələrik Ağdama. Bəli. Mənim indiyənə qədər yadımdadır. Həm böyük yadım birisi Telli xanımları. Vəfa xanım, qoy mən bunu söyləyim. Mənim yadımdadır. Torpaqlarımız işğaldan azad olunanda biz hər gün efirdə danışırdıq. Bu yüksəkliklər işğaldan azad olundu, bu rayon işğaldan azad oldu, bu şəhər işğaldan azad olundu. Vəfa xanım gəldi bir, Ağdam olacaq indi, Ağdam olacaq. Və hər zaman da gözü qaynırdı. Deyirdi ki, könül bircə azad olunsaydı, gedərdim o Ağdama dəyərdim. Mən Ağdam məscidinə xalça bağışlayacaq. Mən Quran saxlamışam Ağdam məscidi üçün və bir Şuşa məscidi üçün. Nə? Quran, Quran kitabı. Telli xanım, deməli Ağdam işğal olunan vaxtı orada bir ev yanmışdı, orada bir Quran bizə təqdim etmişlər. Çox qədim bir Quran idi, yəni cəmiyyətin üzvü. Bir də Şuşada yanan bir evin yenə Quran yanmamışdı, onu təqdim etmişlər. Və biz də Ağdamla azad olunduqdan sonra Ağdam məscidinə Ağdamdan gələni və Şuşa məscidinə də məhz Şuşadan gələn o yanmış Quranları təqdim etdik. Və mənim ən böyük arzularımdan biri bilirsiniz nədir? Bir Şuşaya Əsgərən yolu gedək, bir Şuşaya Xankəndi yolu gedək. İnşallah. Yəni Ağdamdan keçək, Füzulidən fırlanmayaq. Elə Ağda Şuşaya gedən, o dolamalara gedən yolun ən gözəli Ağdamdan gedən yolu. O da olacaq. İnşallah. O da olacaq. O da olacaq, təbii. Mən sizi o yolun aparacam inşallah. İnşallah, inşallah. Mən də arzulayıram, özümə də arzulayıram, çünki bu arzuyla yaşayıram. İnşallah mənə də nəsib olacaq. Deyiblər ki, gedəcəm. İnşallah. İnşallah Allah qoysa, onsuz tək ki, mənə qismət olsun. Gedəcəm. Çünki mən onsuz da Ağdamdan gedəcəm. Çünki mənim qardaşım Ağdamda, o hələlik ermənilər o tərəfdə yaşayırlar az da qalsa.
o tərəfdə də Naxçıvan Rəxan zəmində şəhid olubdu. Onun ailəsi, nəvələrin istəyirəm sağ olsun, oralarda azad olsun. Şəhidlər bizim baş tacımızdır. Bəli, bəli. Ən böyük arzum budur. Mən sizin hər birinizə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun, var olun. Vəfa xanım Abbasova, Respublika Qadınlar Cəmiyyətinin sədri müavini, tanınmış psixoloq, Pedagoji Universitetin professoru Əbülfət müəllim Pələngöv. Təşəkkür edirəm sizə, görkəmli alimimiz. Arslan Mikayılov, Azərbaycan Vəkillər Kollegiyasının üzvü, tanınmış vəkil, bizim dostumuz və mənim müəllim hesab etdiyim gözəl bir xanım. Bütün xanımlar gözəldir. Vəfa xanım özü üçün bir gözəldir. Teyli xanım özü üçün bir gözəldir. Elə mən də yaxşıyam. Elə sən istəyirsən. Teyli xanım, çox sağ olun. Təşəkkür. Teyli xanım isə Azərbaycan Respublikasının əməkdar jurnalistidir, Milli Teleradio Şurasının üzvüdür və eyni zamanda Teleradio Akademiyasının rektorudur. İllərdir, 40 ildir ki, dövlət televiziyasında çalışır, iş yerində dəyişmək istəmir, ümumiyyətlə fikri yoxdur. Ən önəmlisi odur ki, yıllarla tamaşaçının tanıdığı, etibar etdiyi, bəli, bir insansız. Bu ən böyük, sevdiyi, və bəli, sevdiyi bir ən böyük bir tituldur, ən böyük bir vəzifədir. Bəli, bəli, mən jurnalistəm. Və sonda, Teyli xanım, sizinlə söhbətə başladıq qısa, artıq bir dəqiqəmiz var. Hı-hı. Sonda sizə bir sual verim. Bugün 2 saatə yaxın vaxt çərçivəsində biz efirdə olduq. Hı-hı. Bizə nəinki Azərbaycanda, bizə bütün dünyada baxırlar. Biz efir vasitəsilə dünya Azərbaycanlarına, bizi izləyənlərə hansı bir mesajı verə bildik mi? Bildik. Səhərdən biz ondan danışırdıq. Aha. Nə iləsə bağlı bir marifləndirici rol oynadıq burada, yoxsa yox? Oynadıq. Təkrar edirəm ki, Azərbaycanı sevin. Azərbaycan dilini sevin, Azərbaycan mədəniyyətini təbliğ eləməyə çalışın. Çünki bizim bundan başqa vətənimiz yoxdur. Biz o soysuzlar kimi gündə bir yerə qaçıb gedən adamlar deyilik. Biz köklü köməkli azərbaycanlıyıq, bura bizim vətənimizdir, biz burada yaşamalıyıq və bu vətənin bütün ağırlığı bizim çiynimizdədir, bizim də ağırlığımız vətənin çiynindədir. Hər ikimiz bir-birimizi tamamlayaraq sevgi ilə yaşamalıyıq. Bəli, təşəkkür edirəm hər birinizə və sonda onu da qeyd etmək istərdim ki, Dünya televiziyasının efirində gedən hər bir veriliş çalışırıq ki, o bizə ayrılan, biz aparıcılar ki, bu verilişləri aparırıq, idarə edirik ki, bizim üzərimizə düşən bir misiya var ki, bizə ayrılmış vaxtda biz tamaşaçıya nəyisə deyək. Mən öz payıma deyirəm, əgər bunu Telli xanım dedi, professorımız dedi, Vəfa xanım, eləcə də Aslan söylədisə, mən də bir təkrar olaraq söyləyim ki, demək, bugün bizə ayrılan efir vaxtında biz televiziya tamaşaçılarına nə isə deyə bildik. Hansısa bir mesajı çatdıra bildik. Buna görə özümüzü çox xoşbəxt sanırıq. Bugünə bu qədər. Sabah eyni vaxt, eyni məkanda sizinlə görüşəcəyik. Studiyamda olan bu gözəl qonaqlarla birgə mən idim Könül Həbibqızı. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.